Hoş gördük değerli kanalımız izleyicileri. Her birinizin vaxtı xeyir olsun. Değerli izleyicilerimiz Xalqla Bir Arada programıyla. Hoş gördük değerli kanalımız izleyicileri. Bəli, üzr istəyirik. Kısa bir texniki problem yaşandı. Mən istəyirəm ki, değerli izleyicilerimiz bizim yayımıza keçməmişdən öncə bizim yayımızı maksimum bəyəni paylaşasınız. Kanalımıza abunə olasınız ki, değerli izleyicilerimiz burada səslənən fikirlər, aparılan müzakirələr daha geniş auditoriya çata bilsin. Başlıqdan da gördüyünüz kimi bugün bir çox önemli və həssas bir məqama toxunacaq. Bildiyiniz kimi artıq bir ildən artıq müddətdir ki, əslində bu proseslər 2017-ci ildən bu yana başlayıb. Amma son bir ildə daha da kəskin və geniş bir səd alıb. Söhbət Tərtər işindən gedir. Tərtərdə bildiyiniz kimi 2017-ci ildə aprel döyüşlərindən sonra çox müthiş bir hadisələr baş verib hərbiçilərimizə qarşı. Onlara olmazın işkəncələri verilib. Neçə-neçə hərbiçilərimiz buna görə həyatlarını itiriblər. Hal-hazırda həbsdə qalanları da var. Etmədikləri bir işə görə vətənə xəyanət ittihamı ilə müxtəlif işkəncələrə məruz qalıblar. Və bu işin gedişatı məsələsində Azərbaycan xalqı çox həssaslıq göstərdi və zərər çəkənlərin, bu işdə necə deyirlər, adı çəkilən insanların apardığı mübarizə nəticəsində Azərbaycan Respublikası Baş Prokurorluğunda dekabr ayının 17-sində səhv eləmirəmsə yenidən bir araşdırma başlandı. Bu araşdırmada bütün zərər çəkənlərin yenidən ifadələrinin alınması ilə proses davam etməkdədir. Və bu bütün bu baş verən hadisələrlə yanaşı Tərtər işinə xəyanət kimi, Tərtər işində yox, Tərtər işinə xəyanət kimi adı çəkilən bir neçə hadisələr baş verdi. Söhbət Azərfreedom TV-nin rəhbəri və aparıcısı olan Qurban Məmmədovun bu işdə zərər çəkmiş olan məşhur əfsanəvi kəşfiyyatçı Elmar Allahverdiyev kimi tanınan bizim hərbiçimizin ünvanına səslənən ittihamlar idi. Mən sözü çox uzatmaq istəmirəm əlbəttə. Bugün bizim studiyamızın qonağı başlıqdan da gördüyünüz kimi Tərtər işində zərər çəkmiş əfsanəvi kəşfiyyatçı Elmar Allahverdiyevdir. Hoş gördük Elmar bəy. Təşəkkür edirəm dəvətinizi qəbul etdiyiniz üçün. Mən çox uzatmıram yenə də dediyim kimi. Birbaşa istəyirəm mövzuya keçid alaq. Tərtər işinlə bağlı yenidən araşdırma başlanıldı və bu araşdırma başlanandan sonra bax sözü gedən bu söz söhbətlər sizin xəyanət etdiyiniz, sizin kimlərisə satdığınız iddiaları Qurban Məmmədov tərəfindən səslənməkdədir. Mən ilk öncə istəyirəm ondan başlayaq ki, bax necə oldu siz bu Tərtər işində zərər çəkmiş qismində qoşuldunuz bu işə, danışmağa başladınız, sizlərə işkəncə verən bu hərbi prokurorluqda digər generalların adlarını çəkməyə başladılar. Əvvəldəndən başlayaq təfərrüatlarla ki, qoy izləyicilərimizə də bir qalınlıq məqam qalmasın. Buyurun. Bir daha salamlayıram sizi. İlk öncə Azərbaycan xalqını salamlayıram, izləyicilərimizi salamlayıram. Bəli, çox gözəl sualla başladınız. Qısaca mən bir zərər çəkmiş kimi bu araşdırmada iştirakım haqda bir danışmaq istəyərdim. Əlbəttə ki, bilirsiniz ki, 2017-ci ildən bu günə kimi hələ də bu haqqı tapdalanmış, belə deyim, günahsız insanların öldürülməsi, hətta bilirsiniz ki, minlərlə insanların günahsız şəkildə, toplum şəkildə yığılıb işkəncələrə məruz qalması, şəxsiyyətlərinin alçalması, bir çox faktlar var ki, bugün artıq bizim efirlərdə Azərfreedom ailəsində bunlar hamısı təqdim olunub. Və beləliklə, 2-ci Qarabağ müharibəsinin başlaması, deyim ki, döyüşə könüllü olaraq yenidən qatıldım, bir zabit kimi borcumu yerinə yetirməliydim. Döyüşdən 5 noyabr tarixində Şuşa şəhərin azadlığı uğrunda döyüşdə yaralanmışam. Gəldim və xatırladım ki, müalicələrimin tam olaraq yekunlaşması və könüllü şəkildə yenidən ehtiyata buraxılmaq idi fikrim. Amma müalicələrim dövründə, bəli, mart ayında artıq bu Azərfreedom ailəsinin Tərtər işi adı altında, bəli, canlı efir vasitəsilə bu cinayətin araşdırılması proqramı başlanıldı deyək. Və əlaxüsusda nə lazım idi? Biz zərər çəkənlərin həqiqətən tam şəkildə, dolğun şəkildə çıxıb başına gələnləri, gətirilənləri, gördüklərini bütün xalqa danışmaq. Və nələr baş verir?
Və orada bilirsiniz ki, mənim tabesimdə xidmət etmiş bir çox əskərlərim olur, müddətdən artıq hərbi qulluqçularım var ki, bu işlərdə onlar da günahsız şəkildə işkəncələrə məruz qalıb və bunların həmin efrilərə qoşulması baş verir və beləcə artıq bu gedişata baxdıqca əlbət ki, bu bizim, mən deyərdim ki, hətta 4 ildir bu haqsız yerə yaşadığımız bu acının bir gün bir real gününü gözləyirdik ki, əsl həqiqət ortaya çıxsın, xalqımıza da, ölkə başçısına da bütün reallıq yəni bilinsin. Bu idi məqsədimiz və mart ayından bu gedən efirlərə əslində efirlərə çıxmasam da, yəni yenə də deyirəm, çünki hələ ordu sıralarında xidmət edirdim. Efirlərə bu səbəbdən çıxmırdım, bilirdim ki, problemlərlə üzləşəcəm. Ona görə də amma belə efirlərin gedişatı, yəni dəfələrlə bu efirlərdə də deyilib, mən həmişə köməklər etmişəm. Yəni orada danışılan faktlar, hər hansısa bir, olar ki, insanların unutduğu hər hansısa bir adlarmı, belə deyim. Bəli, və beləliklə may ayında qəfil xəbər alıram ki, mənim anam ifadə verib artıq. Yəni, vəkil, bəli, İlham Aslanoğlu tərəfindən ifadəsi alınıb. Bunun səbəbini sorduqda isə... İfadəsi necə alınıb, onu dəqiqləşdirək? Yəni, anamın gördüyü, bildiyi bir valideyn kimi... Yəni, canlı yayıma çıxarıb. Bəli, xeyr, birbaşa evdə əvvəlcədən yəni, ifadələr alınıb. Bu mənada, bəli. Anam mənə deyəndə mən dərhal bildirdim ki, axı mən Qurban Məmmədovla əlaqədəyəm və mən belə bir şey eşitməmişəm və mən ona hansı ayda, yəni ki, avqust ayında biz planlaşdırmışdıq ki, mən və anam artıq bu ailəyə qoşulub bütün həqiqəti xalqın qarşısına çatdırmalıyıq. Çünki mən artıq bilirdim ki, gələcək nəsil övladlarımıza lazımdır ki, həqiqətən bu Azərbaycan Üsküdar Silahlı Qüvvələrin içində olan vəziyyət çox azacaqlı idi. Hətta bunu ikinci döyüşlərdə də mən birinci sıra şahid olmuşam. Ona görə də hətta bunu düşünənlərdən bəlkə deyirəm iş sıralarda olan biri mən idim, təmizlənməni. Ancaq buna baxmayaraq may ayının əvvəllərində qəfil anamın birbaşa Azərfredom ailəsində bu çəkilmiş, öncədən çəkilmiş video reportaj efirə verilir. Və hətta Qurban Məmmədov orada məndən bir komandir kimi öz anamdan üzr xahlığı istəyir və bunu efirə təqdim edir. Efirə təqdim etdikdən sonra, yəni səbəb soruşduqda məcbur idim, artıq tamaşaçılar bunu istəyirdi, nə bilim tələb edirdi, belə-belə fikirlər qoydu ortaya və bundan sonra istəyərdim ki, açıq danışım, çünki bu indiyə kimi efirdə deyilmi və bu günə kimi də artıq belə baxıram ki, bunlardan o bilirsiniz, pul adı altında istifadələrə yol verilir artıq. Və bununla da mən ordu sıralarında bir zabit kimi xidmətim getdiyi zaman və qəfil mən iş yerindən xidmətə dəvət olunan çağırılıram geriyə Şuşa şəhərinə. Və bu anlarda da silahlı insident yaşanır Yasamal rayonunda. Polisə düşürəm. Agətiniz olmadığı halda. Bəli, bəli. Yox, bu işdə iştirakım olur. Sadəcə təhlükə baxımından, yəni həyatı təhlükə baxımından, yəni mən bu işə əl atıram, belə deyim. Bunun ardınca artıq Şuşa şəhərindən birbaşa mənim xidmətimdən fərarilik verilir. Və bilirsiniz ki, hər ikisi cinayət maddəsi ilə cinayət maddəsi açılır. Və ondan sonra bir neçə problemlər olur ki, bu məni həqiqətən çox geriyə salır. Nə mənada, yəni küllü miqdarda borc ziyana salır. Və ikili danışıqda Qurban Məmmədova mən olduğu kimi hər bir şey deyirəm. Çünki o danışdıqlarım artıq tezci vasitəsində də göstərilib. Yasamal rayonunda belə bir şeyin baş verməsi, o cümlədən də mən Elmar Allahverdiyevin fərari verilməsi kimi xəbərlər yayılır. Və bununla da Qurban Məmmədova mən bütün başıma gələnləri və düşdüyüm ziyan haqqında bildirirəm. Bu insan da dərhal mən sənə kömək edəcəm deyir və mart ayı, üzr istəyirəm, avqust ayında bəs mənim maaş kartımı efirə qoyaraq bildirir ki, yəni xalqından bu qazimiz işsizdir, sağlamlığı yerində deyil, yəni buna kömək kimi xalqıma müraciət edir. Yenə də deyirəm, mən Azərbaycan xalqı ilə bir ömür boyu fəxr etmişəm, mən bütün ifadələrimdə də deyirəm, həm onu İkinci Qarabağ müharibəsində həm bax bu bir qazinin ehtiyacı olanda mən gördüyüm bu xalq, bəli, mənə
yardımlar olunur və mən belə deyək bu borçdan xərcdən qutarmaq üçün. Amma əsl həqiqəti hələlik efirdə niyə deyilmir? Çünki biz ki açıq şəkildə orada cinayət işi var. Mən özür istəyirəm, amma bəy, sözü yadınızdan çıxarmayın. Bu pullar sizə, sırf sizə yardım üçün. Yəni digər başqa tərtər işində zərər çəkənlər üçün yox, məhz sizin özünüz üçün toplanırdı. Bəli, bəli. Yəni bizim aramızda olan danışıqlarda bu birbaşa, yəni mənim bax bu düşdüyüm borc xərcdən mənə. Ancaq bu günlərdə artıq üzə çıxır ki, yəni 4 ay sonra üzə çıxır ki, bu pullar güya zərər çəkənlər adından yığılıb. Və bilirsiniz, bir söz deyəcəm. Əgər bir insan bunu mənə zərər çəkən adından yığdırıbsa, sual etmək olarmı? 4 aydan sonra niyə bunu dilə gətirir? İkincisi də ki, mən başa düşmürəm, mən Qurban Məmmədovun apardığı efirə kart mı qoymuşam? Yaxud xalqdan pul mu istəmişəm? Bilirsiniz, burada bir balaca əslində bütün xalqı əsas məqsəddən yayındırırlar pul adı altında. İndi inşallah ki, bütün həqiqəti danışacağım. Hər şey bəlli olacaq hər kəsə. Deməli, bu pullar yığıldıqsa mən borcumu, xərcimi verirəm, amma yenə də bir miqdar qalır yerində. Və beləliklə, bilirsiniz ki, artıq mən iyul ayında sonlarına yaxın efirlərə qoşuluram. Efirlərə qoşulub və bütün, yəni bildiyiniz kimi, həm Seyislan istiqaməti, həm Ali Başkomandanın görüşdə, yəni əsas bir faktor, şahid kimi, mən bu işgəncə, belə deyim, zərər çəkənlər arasındayım və bütün başıma gətirilənlər bir ordunun kəşfiyyat komandiri kimi hər bir şeyi etiraf edirəm. Bəli, bu etiraflarımda nələr əldə olunur? Artıq xalqın ayılması və o cümlədən də Azər Freedom ailəsini böyük bir kütləyə sahiblənməsi ortalığa çıxır və beləliklə o cümlədən də Qurban Məmmədovun bildiyiniz kimi bu işlərə başlayanda əsas da işi, belə deyim, bir Azərbaycan kişisi kimi şərəfli, qeyrətli şəkildə, şəffaf şəkildə, yəni bu işin heç bir siyasi və yaxud heç bir, belə deyim, maddi tərəfdən olmayan şəkildə araşdırılacağına söz verir. Ana sütü kimi, ana sütüm deyir, halal olsun, haram olar, əgər mən burada başqa niyyətim olarsa da. Baxın, bu işlər başlanır, əlbəttə bu da bizə sevindirici bir hal idi ki, həqiqətən bir Azərbaycan kişisinin, bilirsiniz, bu müxalif də olsa mənə çox iradlar olur ki, niyə bəs müxalif kanalda, mən həmişə deymişəm ki, düzünü səndən soruşursa, sən düzünü deyirsənsə, bunun ya müxalif, ya nə bilim, bura, bəli, mənim üçün fərqi yoxdur onun. Çünki bir zabit kimi mən həyatda bütün efirlərdə deymişəm, mənim tutduğum bir yol var, xalqa, vətənə sadiqliyimdir. Necə ki, bu ağır işgəncələrdən sonra düzdür, bir neçə insanlara biraz şübhəli gəldi ki, bu döyüşlərə necə oldu, qatıldın. Amma mən bir daha dilə gətirmək istəyirəm ki, biz bu xalq üçün dünyaya gəlmişik. Biz bu xalq üçün, dövlət üçün dünyaya gəlmişik ki, öz vəzifə borcumuzu onlara, belə deyim, yerinə yetirək onlar üçün. Və nələr baş verir? Artıq avqust və avqust ayında bilirsiniz ki, artıq mən avqust-sentyabr aylarında bu işdə əsas şahidlərdən olan polkovnik Ramin Mustafayev qardaşımız, zabit qardaşımız, komandirimiz, o cümlədən Seymur Hidayətov, polkovnik leytenant, zabit qardaşımız və bir çox zərər çəkənləri mən bu efirlərə gətirirəm, cəlb edirəm, bəli. Ki, bütün, çünki bilirsiniz, bir var 30-40 əskərin gördüyü bir şey, bir də var zabitlərin əlaxusda bu işgəncədə iştirak etmiş, belə deyim, həm icraçılar, həm necə deyim, köməkçilər, bütün hər bir növ insanları orada görüb tanıya bilən insanlar lazım idi ki, o adlar hallansın və təsdiqini tapsın ki, bəli, mən məsələn bu insanı orada görmüşəm, bu insanı tanıyırdım, bu insanı belə. Bəli, əsas belə deyərdim ki, bu tərtər məsələsi, bax bu real iştirakçılar sayəsində işıq üzünə qalxır. Daha da populyarlaşdı və faktlar kəskinliklə qoyulmuş. Kəskinliklə, bəli, artıq. Faktdan qaçmaq mümkün olmadı. Bəli, bəli, bunlarla. Və nələr baş verir? Bildiyiniz kimi ilk dəfə sentyabr ayın 20-sində bizim bu Azərbaycan Respublikasının baş prokuroruna məktub vermə mərasimi təyin olunur. Bu mərasimi ilk öncədən bilirsiniz ki, o məktubun bütün mətni hamısı xalqın qarşısında efirlərdən göstərilir. Və 20-si sentyabr yaxın tam açıq danışacağım, çünki bugünə kimi efirdə deyilməyib. Mənə bu, demişdim ki, silahlı insident zamanı Q
kömək etmiş, yəni dostlarımın dostu kimi Cəlal adında bir dövlət təhlükəsizlik xidmətinin işçisi kimi tanıdılan bir nəfər, yəni tanış kimi deyərdim, dost kimi deyərdim, zəng edir və mənə onun rəhbəri mənimlə görüşmək istədiyini bildirir. Və mən səbəb soruşduqda telefon söhbəti olmadığını və biz üz-üzə oturub səninlə danışmaq istədiyini bildirir. Və mən bu barədə dərhal Qurban Məmmədova xəbər edirəm ki, yəni belə bir şey var. O da düzü əslində heç bir narazılıq bildirmir və mən onunla görüşə gedirəm. Görüş əsnasında bu birbaşa dövlət təhlükəsizlik. Mən üzr istəyirəm. Yəni siz ona əvvəlcədən deyirsiniz ki, mən filan adamlardan görüşə gedirəm. Bəli, bəli, bəli. Çünki niyə deyirəm? Mən bu işi verilişi hazırlamamışdan əvvəl mən tam təfərrüatla baxmışam bütün verilişlərə. Qurban Məmmədov qeyd edir ki, onun xəbəri olmuyor və birdən-birə gəlir, siz ona deyirsiniz ki, mən filan kəsənlə danışmışam, belə bir söz deyir. Bax, bu məqam sizin üçün də, sizin ünvanınıza səslənən ittihamlar üçün əsaslı bir arqumentdir. Mən ona görə bunu, sizin sözünüzü burada kəsib bildirdim. Buyurun, gəlin, mən sizə bir söz deyim. Bilirsiniz, bu işdə elə bir işdir ki, yəni tam səmimi deyəcəm, bilirsiniz ki, elə bir miqyasa, elə bir çevrəyə malik bir düşmən əlində olan bir işdir ki, bu. Yəni bunun hətta iclaslarımı deyim, iştirakçılarımı deyim, rahat şəkildə efirlərdə də deyir ki, yəni bu cinayət açılmayacaq. Belə bir sözlər, yəni qarşımıza çox çıxıb bizim. Amma yəni bu işdə gizli nə etməlisən ki, yaxud getdin, gəlib deyirsənsə, yaxud deyib gedirsənsə, bunun bir məsələn bir şeyi varmı? Amma öncədən, yəni deyilən bir şey həmişə demişik ki, yəni gizli heç bir şey aramızda qalmasın. Evet. Çünki bilirsiniz, bir daha deyirəm, bu elə bir iş idi ki, elə bir bu işin başlanğıcı idi ki, qarşı tərəfi çox narahat edirdi. Yəni düşmən tərəfi bu elə bir narahatlıq səbəb olur ki, bəlkə də gecə gündüz onlar yatmırdı. Bilmirdilər ki, hansı bir yollarla mı deyim, hansı bir işlərlə mi deyim, bu məsələni dağıtmaq idi, bu kütlə dağılmalı idi. Yəni yığılan, başda yəni bizim bu valide anamızın ətrafına yığılan bu oğullar dağıdılmalı idi. Ki necə ki o 4 il müddətində o ana tək yaxud digər bir 2 nəfər, 2, 3, 4 nəfər yəni bilirsiniz ki, həmişə şikayət ediblər, amma bilirsiniz əsas burada yəni o belə deyim, o cinayətləri görən ən əsas dərin yerlərdə iştirak edən şəxslər, amma ya təhlükə baxımından qıraqda saxlanılırdı onlar, ya onların həyatı təhlükə salınırdı ki, əsas həqiqətlər, əsl həqiqətlər ortaya çıxmasın. Yəni, böyük bir, hər tərəfdən nəzarətli idi bu iş. Hətta təsəvvür edin, mən evimdə oturduğum yerdə Tərtər rayonundan zəng olunur, polisə dəvət olunuram. Təsəvvür edin, müalicələrim başlayıb mənə bildirilir ki, sən dövlət əleyhinə çevriliş hazırlayırsan. Baxın. Ki, yəni məni hər cür vasitədən ələ almaq istəyirlər ki, mən heç nə danışmayayım. Amma yəni bu günə kimi bax yaşayıb qalmağımın səbəbi mən artıq deyəm erkən tərpənməyim olub ki, mən onlara da bildirmişəm ki, artıq bütün video çəkiliş hazırdır, amma çox uzaq yerlərə göndərilib. Yəni mənə nə isə olarsa o xalqın qarşısına o həqiqət çıxacaq. Yəni bilirsiniz ki, həm də Ali Baş Komandanla görüş ərəfəsində çox ciddi orada arqumentlər var ki, bir silahlı qüvvələrinin baş leytenant rütbəsində olan hərbi qulluqçusu ölkə başçısı Ali Baş Komandanına yalan danışmalısan deyə əmr alması. Yəni çox ciddi məqamlar var idi ki, bunu istintaq dövründən də bir zərər çəkmiş kimi istintaq dövründən bu məsələni yayındırırdılar həmişə. Ki o heç bir belə deyim sənədə düşməsin bu faktorlar. Və beləliklə görüş zamanı bəli Əli Nağıyevin Dövlət Təhlükəsizlik Xidməti rəisinin cənab Əli Nağıyevin adından gəldiyi söylənilir bu adamın. Və biz otururuq. Əsas burada artıq biz işə başlanılması, yəni bugün sizin bu 20 sentyabr belə deyim planlaşdırılmış işiniz bizim istintaqa böyük bir belə deyim maneçilik törədəcək kimi. Və orada bir belə bir söz işlədilir ki, yəni hətta mən ət dolardan yəni soruşanda ki, nədən daxı mərahatçılıq, nə olub, nələr baş verir ki, yəni biz səhv mi yoldayıq? Mən düşündüyüm, yəni biz qanunlu şəkildə, necə ki, əsas, bilirsiniz, mən həmişə deymişəm ki, mən zabitəm, öz peşəmin yiyəsiyəm. Amma elə bir şeylər var ki, o hüquqi, qanuni sənədlərin hansı nə cür gedişatını bilmirəm. Yalanlanan durum deyim ki, hə bilirəm, amma bilmirəm. Yəni bunu artıq bizə Qurban Məmmədov ki, göstəriş edəcək ki, bunu belə edin, bu sənədi belə eləyin, bu sənədi, artıq bu iş rahatdır. Yəni aparıcı qüvvə var deməkdir, düzdürmü? Amma orada bir söz işlədilir ki, yəni Qurban Məmmədov belə deyim,
İkinci bir, öz şəxsi artıq onun belə deyək, gizlin bir planı var. Nədir? Dövlət əleyhinə, ancaq hakimiyyət əleyhinə belə deyiləndə mən hətta belə gülümsədim və yenə də deyirəm, hətta orada hiss etmişdim ki, onlar da belə, o adam da belə telefon yazısı edir. Təsəllən, zaps edir yazınları. Və mən belə bir söz dedim ki, yəni mən bir kəşfiyyat komandiri kimi belə şey görməmişəm, nə də hiss etməmişəm. Hiss etsəm, əlbəttə ki, hansı bir zabit, hansısa bir inanmıram, vətənə bağlı olan əskər belə bir şeyi gözü görə-görə o yolundan geçsin. Bilirsiniz, belə bir şey var, yenə deyirəm, vətənə sadiqlik. Bu başqa şeydir. Amma yenə də mən, amma bu olub mənim ifadəmdə ki, yəni mən başımı qoyaram, əgər elə şey varsa, hətta orada argumentlər gətirdim ki, məsələn, əgər bizim bugün Qurban Məmmədov efirinə çıxmaqda, əgər siz nəsə bir günahkar sayırsınızsa, birincisi mənim telefonum, idarə etdiyim nömrələr, düzdür mü? Yazdığım mesajlar, efirələ dediyim sözlər, nədir başqa problem gizli qalan ki, mən bilmirəm. Yəni bir şey ki, o araşdırma xalqın önündə gedirsə, burada gizli nə ola bilər ki? Üzr istəyirəm, dövlətimin təhlükəs xidmətinin xəbəri olmasın. Güya biz evimizdə otursaq, o bilmir ki, orada nə yazırıq. Yəni tam səmimi danışaq da, bu bilməyəcə orada nə gedir, düzdür mü? Amma mən hətta ona belə bir misal versəymişəm ki, məsələn, valide ananın övladını nə istəyir, şəhidliyini istəyir, düzmü? Bir də maddi mənəvi ziyandır, dövlət qanun şəkildə nə verirsə, odur. Yaxud digərini, yaxud mənim, fərqi yoxdur. Mən həmən axşam efirə çıxıramsa, əlimdə mənim dövlətin təmin etdiyi sənəd. Mən onu Qurban Məmmədovun efirindən göstərib, birbaşa xalqıma müraciətimdə bildirirəm ki, artıq, ey gözəl xalqım, mən sizin dəstəyiniz, Qurban Məmmədovun apardığı işin sayəsində, baxın, mən bu haqq ədaləti aldım, sənəd əlimdə, düzdürmü? Var olan hər kəsə də bu sevinci yaşamağı arzu edirəm və çıxdım efirdən. Əgər növbəti gün Qurban Məmmədov məni o efirə çağırırsa, bəli, demək ki, onun artıq ikinci əsas özünün siyasi bir yolu var deməkdir. Yox, çağırmırsa, demək ki, mən deyəndir. Yəni, bir neçə yerdən, gah, bilirsiniz, yoxlamaq istəyirdim. Çünki özüm də maraqlı idi ki, çünki bilirsiniz, mən ifadələrində də bildirmişəm ki, yəni gördüyümü deməliyəm, onsuz da yalandan deyim, o belə şey olmaz. Dövlət Təhlükəsizlik Xidmətinin sırf bu işdə bizlərə böyük dayağı kömək olub. Yəni mənim həyatımı qurtaran bir qurum olub. Var mı gizli məqamlar ki, kömək barəsində deyəsiniz? Çünki yanlış anlaşıla bilər. İnsanlar yox, kömək, məsələn, necə kömək deyim? Bax, məni o döyülüb artıq ölümcül anımda Dövlət Təhlükəsizlik Xidmətinin yəni verdiyi o işarə, yəni ifadələrində bildirmişəm ki, yəni səni öldürəcəklər. Getməliyik. Silahı götür boynuna. Bəli, bəli. Silahı özü də götür boynuna yox. Yəni, mən orada deyəndə ki, mən deyəni yazsanız imzasam, dedi, problem yoxdur, deyə bilcə. Mən də dedim ki, hə, deyirsə var, amma mənim xəbərim yoxdur. Yəni, mənim ilkin də, son hökümdə də, yəni, bir təqsirləndirən şəxs kimi deyir onun ifadəsi, Elmar Allahverdi boynuna almır maşında silah olduğunu. Belə bir fonda, yəni, mən elə bir anda çıxarıldım ki, oradan artıq mən yenə də deyirəm, bəlkə də səhəri gün çıxarılsa idim, mən çoxdan dünyamı dəyişərdim. Yəni, o durumdaydım artıq. Yəni, bu məqsəddə və ilk dəfə bir insani münasibət, insani bir sözü mən o qurumda işitdim. Düz anlayın mən. Yəni, Azərbaycan zabiti həqiqətən bu qurulmuş elə bir oyunun qurbanı olmuşduq ki, biz. Təbii, üzr istəyirəm, biz təhqirdən, söhüşdən başqa işini işitməmişik. Yəni, bizə hansısa bir elementar bir buyurun, deyin. Belə bir söz, inanın, bizi kövrəldirdik. Yəni, insani bir münasibət mi gördük? Bax, məsələ bu idi. Yəni, mən hətta, üzr istəyirəm, azadlığa çıxanda mən Dövlət Təhlükəsizlik Xidmətinə belə bir ərizə göndərmişəm ki, yəni, dövlətim naminə, xalqım naminə bir ehtiyatda olan kəşfiyyatçı kimi verə biləcəyiniz hər bir əmrə ölümün bahasına başa gəlsə belə icra etməyə hazıram. Yəni, biz onsuz da vətən üçün hazırıq. Necə ki, o tərtər məhkəməsində deyirəm, son sözüm oldu ki, mən xidmət etmək fikrində deyiləm. Amma Allah yetirsə bir döyüş olsa, burada söz verirəm, mən öndə gedəcəm. Və dediyim də oldu, Allaha şükürlər ki, o istəyimi yetişdirdi mənə. Bilirsiniz, bir var danışmaq, bir də var əməl də ortadadır. Məsələ budur. Və nələr baş verir? Bəli, bu 20 gün deyilən müddət mən... Siz söhbətdən ayrılırsınız, gərəksiz Qurban Məmmədov. Bəli, bəli. Orada artıq bu yekunda mən, hətta orada da bildirirəm ki, yəni mən bunu birbaşa
rəhbərin adından deyə bilərəm. Yəni üzr istəyirəm mən. Deyim ki, dostum, onun rəisi. Kim qarant verər ki, Qurban Məmmədovla razılaşar ya razılaşmaz? Yəni mən özünə deyirəm. Necə ki, özüm elə deyəndə ki, rəhbərin Əli Nağıyevin adından gəlmişik. Başa düşdünüzmü? Mən də o rəhbərin adından Qurban Məmmədova yaxınlaşmaq fikrimi dedim və düzü onu da etdim. Məqsəd çünki bunlardan sonra da 20 sentyabr, bax o dediyim məsələdə plan düşmənin, yəni qarşımızda, bax bugün biz ifşa etdiyimiz düşmənin böyük bir planı olduğu bildirildi. Nədir o plan deyildikdə? İçimizə bir qrup şəxsin, bir dost kimi daxil olacağı deyildi və elə bir hansısa bir dövlət mi deyim, binasının mı, ya hansısa bir yerdə qəfil istifa deyərək çıxırılacaqlar və o zaman əsas figurlar oradan götürüləcək deyildi. Və ondan sonra sizin bax bu hücum istiqamətiniz ki var, artıq nə edir? Sürət azalacaq, fikrimiz yayınacaq tutulan qardaşlara, düzdürmü? Bunları mı çıxardaq, yoxsa bu yolda davam edək addımlamağa? Əslində, ilk öncə bunu mənə deməyə bax, ən birinci şərt bu oldu ki, mən orada iştirak edəcək, yəni mənim anam da orada olacaq, valid anamız da orada olacaq. Anaların, o cümlədə digər şəxsi heyətin, belə deyim, sağlam olması. Mən həmişə xidmətimdə də, yəni tabesində olan şəxsiyyətin ilk öncə sağlamlığı mənə düşündürür. Və qalan, bilirsiniz, o uğur, nəticə, əsas olan sağlamlıq varsa, onlar gələcəkdə alınır artıq, olur. Elə mən həmişə yaşamışam, belə deyim. Nələr baş verir? 20-ci günə yaxınlaşmış, artıq mən iki dəfə ona kimi görüşlərdə oluram və hətta mən bir dəfə Qurban Məmmədovla danışanda bugün nə etsinlər ki, yəni biz bunu qəbul edək, yəni atılmış bir uğurlu addım kimi bildirirəm və bilirsiniz ki, 20-si sentyabrda biz 5 nəfər məhdud vermə mərasimində iştirak edirik, valide ana, mən, Vaqif qardaşımız, xatırlısı Nasir bəy və orada qəfil bizi baş prokuror qəbul edir. Xatırlayırsınız mı? Yəni həqiqətən planda bu olmur, yəni biz ora bir məhdud vermə mərasimə gedirik, amma qəfil bizi baş prokurorun qəbul ediləcək gözləyin, yəni sizi baş prokuror qəbul edəcək deyir. Mən üzr istəyirəm, Fadir, bax, burada bir məqam var, o xüsusi bir məqamdır. Çünki sizin o sözünü etdiyiniz Qurban Məmmədovda bununla bağlı çıxışı var, mən onu izləmişəm. O bildirir ki, siz 20-si sentyabr prosesini dağıtmağa çalışmışsınız. Gəlmişsiniz, demişsiniz ki, Dövlət Təhlükəsizlik Xidmətində mən Əli Nağıyevlə görüşmüşəm. Bax, Qurban Məmmədov belə təqdim edir. Ora gəldi çatırdın da, onu bəli, demək istəyirdin. Ola ki, yəni o məqamı qaçırmayasınız. Buyurun. Bəli, mən onu gəldim, yenə necə ki deyirəm, axı oradan sağollaşanda da mən dedim ki, yəni sizin rəhbəriniz adından ancaq deyə biləcəm. Çünki yenə də deyirəm, mən bu adamı bir dəfə mənim cinayət işində iştirak etmiş, yəni mənə kömək kimi göstərmiş bu Cəlal adlı adam. Heç nə rütbəsini bilirəm, nə vəzifəsini bilirəm, amma yəni dostlar arasında sırf oranın işçisi kimi təqdim olunub mənə. Və o cümlədən gələn rəhbərim bunun obşi şöbə mi, nə deyirlər orada da, yəni bunun rəhbəridir, yaxın adamdır Əli Nağıyev cənablarla. Mən bunu olduğu kimi deyirəm, amma yəni qəbulu Əli Nağıyevin qəbulunda olmuşam kimi deyirəm. Yəni bunu mən, bilirsiniz, yenə də deyirəm, o insanları itirməkdən qorxuram. Ya bilmirəm, bu mənim ilk dəfədir başıma gəlir belə şeyə, ya ilk dəfədir belə şeyinə rastlaşıram ki, ay təxribatı buyurub, bu atacaqlar çivizə, ay neyəcəklər. Və 20-ci günə yaxın, bax, 7 şərt ki, 6 ya 7 şərt Qurban Məmmədov verir ki, mən o insanların qarşısına qoyum ki, yəni bu şərtlərdən bir neçə olsa rəsmi qaydada etiraf edin. Rəsmi qaydada, belə deyil mənə, hə, bu nedir, o nedir, amma bizə o qan etmədi. Biz dedik, rəsmi qaydada bildirilsin. Və 20-ci gün rəsmi qaydada heç bir şey etmədiklərində mən həqiqətən onlara birinci növbədə məni xalqın qarşısında nüfuzdan saldıqlarını bildirirəm. Özlərini yoxsa publik? Onları. Ha. Bəli, məni o qəbul edənləri. Və o yoldaş, dost dediyim adamın hətta nömrəsini o gündən bloklamışam da, təsəvvür edin. Qurban bəylə görüşəndə mən artıq hər bir şey açıb ona danışıram. Və and içirəm hətta ki, Qurban bəy, yəni bu belə oldu. Mən bu gündə hazıram ki, çıxaq efirdə, yəni mən bunu xalqıma bunu deyim. Xalqım artıq nə qərar verər, o da xalqın işi. Yenə də deyirəm, bunu bugün Qurban bəy, baxıram efirlərdə bir dəfə Elmar söz, yəni xahiş etməsi, bu 20 gün məsələsini satqın. Siz orada demişsiniz sonradan ki, mən şübhələndim ki, sonradan o Xanlar Vəliyevin adamıdır. Demişsiniz belə sözü Qurban bəy. Sonradan, bəli, o 20-ci gün bitənə yaxın ki, o Cəlalı mən artıq tapanmayanda,
bu Xanlar Vəliyevin qardaşı oğlunun yaxın bir dostudur. Sözü mənə deyilib və mənim insident vaxtı prokurorluq işimi güya o həll edib, köməkli edib deyilir. O silahlı insident zamanı olan məsələ. Mən yəni nə var qardaş? Hamısını olduğu kimi Qurban bəyə demişəm. Bu budur. Və xalqın qarşısında bu gün çıxıb onların adını da, nömrəsini də verə bilərəm. Yəni sözümü demişəm. Qurban bəy, yəni bu gün baxıram ki, bu bir dəfə yəni mən bu xahiş etmə və xatırlayırsan, mən valide ana bir dəfə mənə dedi ki, oğlum, bəlkə də sən bu işdə yenisən, bəlkə də yox, həqiqi yeni idim. Yəni mən belə şey görməmişdim. Yəni mən o necə deyim, toplaşıb məhduf verilməmi, qəbul edilməmi, qəbula getməmi, mən iştirak etməmişəm. Mən nə bilirəm bu nə olur? Düzdürmü? Bizdən dedi, nəinki bir, dəfələrlə, 10 dəfə, 20 dəfə vaxtlar alıblar, 10 gün, 20 gün, 1 ay, 50 gün. Amma baxıram ki, Qurban bəy sırf bu dənə bu məqamı, yəni Elmarın bunu istəməyini, mənə deyir ki, bəli, o 20 sentyabr mərasimini, bəli, sən dağıtmısan. Mənə çatmır. Mən, xatırlayırsa, baş prokuror məni 2 gün qəbul etdi. Hətta 2-ci gün qəbulumda nələri dediyimi, hamısını səsli mesaj şəklində mən efirə göndərdim. Bəlkə də 12-14 dəqiqəlik səs idi. Təqrib yadımda deyil. Yəni, bilirsiniz, hər şey nə oldu? Düzünü demək. Bu budur, bu budur, bu da budur. Düzmü? Bəli. Amma əslində nələr baş verir? Nə baş verir? Və bu artıq, belə deyim, efirlərimiz davam edir. Yenə deyirəm, artıq toplum iradə insanlarımızın bir daha deyirəm tələbi qoyduqları qarşısına bir möhkəm bir yumruq kimi bax bu insanların birləşməsi amma nələr baş verməyə başlayır? Zaman keçdikcə efirlərimizin bəli bax bu şəffaf iş aparılır deyilən efirlərin adlarında dəyişmələr baş verir. Yaxud efirlərimizdə olan qonaqlar dəyişilməyə başlayır. Təsəvvür edin, bilirsiniz, yenə deyirəm, mən siyasətçi deyiləm, mən bir zabitəm, kəşfiyyatçıyam. Artıq o efirlərdə, məsələn, danışılan zaman baxırsınız ki, əvvəl, məsələn, belə deyim, bir xalqımdan gələn sual, amma bu dəfə 5 sualın biri bir siyasətçidən gəlməyə başlayır. Anladınız mı, demək istəyirəm? Yəni, belə deyim, bu yol artıq sanki elə bir çönür. Amma yenə də dəqiq bir şey görmədiyimiz üçün, yəni bunu dilə gətirmək bilirsən ki, mən heç vaxt yəni görmədiyim, bilmədiyim şeyi danışmanı sevmirəm. Dilə də gətirmədim. Dözdük, yəni əlimizdə olan yeni bir faktlar, həyat, bilirsiniz, bizdə unutqanlıq yanaşmış, yəni o qədər başımıza, gözümüzə vurublar ki, məsələn, mən bəlkə də fikir vermişsiniz, 20 saat mən dalgala danışsam, bəlkə bir sütka danışaram. Amma onlar bir gündə baş vermir axı məndə, yadıma düşmür. Yəni buradan çıxıram efirdən, baxıram ki, hansısa bir epizod yadıma düşür. Və yaxud kimsə nəyin adını çəkir, kimsə adını çəkir, bir anda o yadıma düşür. Kimsə simasını görəm, dərhal o yadıma düşür ki, mən onu gördüm məsələn orada. Belə, hər yeni fakt olanda olduqca da və ən əsas da mənə bilirsiniz ki, qıcıqlandıran orada bir şey, yəni mənə çox pis təsir edən deyərdim ki, həyatda, bəli, bizim canav general Polat Həşimovumuzun bu tərtər işində siz demə planda var imiş adı çəkilməsi. Yəni əsas məni onu da işgəncə şeyinə cəlb eləmək istəyir. Pərviz Pirməmmədov, bəli, mənim ailər məktəbdə oxuduğum vaxt tam komandir olmuş. Bu zabiti Polkovnik Leytenant hərbi rütbəsindədir, döyüb. Bəli, Polkovnik Həşimov Poladın adını almaq imiş niyyəti eşidəndə. Artıq bu, belə deyim, bu cinayətin nə qədər böyük, nə qədər özünə güvənli, nə qədər özünə rahat, necə ki, o faydaları deyirdik. Məsələn, yaz bura mənim qırmızı, nə bilim, Mercedes maşınımda bunu etmişəm. Məsələn, zərər çəkən döyülən deyir ki, mənim qırmızı maşınım yoxdur axı. Deyir, yox, hər şey yox, sən yaz. Baxın, görün, nə qədər özlərini arxaya indirlər ki. Yəni, deyir, elə. Yəni, kör təbii şəkildə kimi şərlədi, kimi ləkələdi, kimə qol çəkdirdi, kimə imza attırdı ki, bizə bir dənə biləkə imza attı, geyindirsin, yola salsın. Bu vətən xaini. Yəni, belə kör təbii şəkildə. Və bilirsiniz ki, artıq yenə də deyirəm, bu istiqamətlər hiss olunur, amma yenə də heç bir şey baş verməyib, heç bir problem görülməyib. Amma bir dəfə tam səmimi deyəcəm. Yəni, Qurban bəyin bu efirlərdə zərər çəkənlərimizə kömək, müalicə məsələləri düzü
Bu qrupda zərər çəkən insanlardan, yəni bizdə Sevinç xanımın yoldaşı Təbriz Babazadənin həbsdən çıxıb sağlamlığı yaxşı olmadığı bir səsli mesajı var idi ki, yəni bildirmişdi qrupa ki, yəni yoldaşın bu vəziyyətdədir, kömək. Yəni Qurban bəyin ona bir cavab ki, bura kömək etmə, yəni kampaniyası deyil, yardım kampaniyası deyil bura. Deyib ona. Bəli, bəli, belə bir cavabı və bilirsiniz ki, bugün efirdən, bütün efirlərdən nələr olub siz? Zərər çəkənlərin müalicəsi, xəstə olanlar, nə bilim, işsizlər, düzdürmü? Müalicələrin üçün yığılan pullar və nələr baş verir? Yadınızdadırsa, Qurban bəyin kompüter üçün yığılan vəsait. Yəni, orada bilmirəm, hansı nədir o, nə kompüterdir. Və sonra nə baş verir? Hansısa bir bayram ərəfəsində bizim bu zərər çəkənlərə bunun oğlu Qoşqar tərəfindən pul göndərilməsi baş verir. Yəni, mənmalı artıq şübhələr ortaya çıxmağa başlayır. Mən özür istəyirəm, bəli. Yayılmayayım. Çünki mən niyə deyirəm? Həmin o Sevinç xanım ki, deyirsiniz, o ilk dəfə danışanda o səsli qoşulmuşdu efirə. Bilmirəm, bəli. Siz onu da izləyirdiniz, yoxsa yoxlab ilk dəfə o tükürpədici faktlar ki, onun həyat yoldaşından bəli, baş verdi. Və sonda danışa-danışa axırda gəldi, dedi ki, mənim həyat yoldaşım borca görə hal-hazırda indi də həbsdə yatır. Və ora bir adam zəng elədi, mənim bugünkü cümlədə yadımdadır. O dedi ki, Qurban bəy, mən o adamın, sözü gedən adamın, o Sevinç xanımın həyat yoldaşı, tərəfədə ziyan çəkən adamın borcunu bir dəfəli mən bağlayıram. O adam dedi, indi təzədən o Sevinç xanımın həyat yoldaşı həbsdən çıxandan sonra demək ki, o adam yardım edib, amma borc bağlamayıb. Mən belə başa düşdüm. Yoxsa yox, necə? Mən artıq onu deyə bilmərəm. Hə, amma məsələn, məndə belə bir hadisə baş verdi ki, bəli, bax bu yaxında indi ona gəlib çıxacaq. Necə ki, bizim bu qeyrətli Azərbaycan xanımı Fatimə Quliyevanı ki, necə ki təqdim etdi, nə bilim, Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı kimi, bilmirəm, nə kimi. Orada gələcək. Baxın, bir zərər çəkənin yoldaşının gözləri əməliyyat olmalıdır. Yadınıza salın, düzü adı yadında deyil, deyəsən tərtərli idi o adam. Vüsal idi, vüqar idi. Efirdə belə, yəni onun artıq gözlərin əməliyyatı üçün yardım istənildi. Və bəli, bu Fatimə Quliyeva tərəfindən, yəni adı hallanmasın, amma o yardımı, sırf o əməliyyatı öz boynuna götürdü o insan. Və mən də bunu sevinə-sevinə İlham bəyə zəng edərək artıq o yardımı bir insan tərəfinin öz üzərinə götürdüyümü bildirdim. Yəni artıq daha ona deyilən karta nə yığılmışdı, nə vurulmuşdu bunu deyə bilmərəm. Yəni həqiqətən də sonuna kimi bu adam dedi və onu da etdi. Yəni bu deyilibsə olunur. Yəni bunu demək istəyirəm. Əgər efirə adam zəng vurursa, demək ki onun telefon nömrəsi ora düşür. Düzdürmü? Yəni o xalqın qarşısında söz deyir. Məsələ budur. Yəni bu zərər çəkən məsələsində bu və bir dəfə də mən nə şahid oldum. Mənim bu zaur müddətdən artıq hərbi qulluqçum var. Bir yerdə olarkən, düzü o da burada kirayədə yaşayır, fəhlə kimi işləyir bu adam və buna nə olur? Ev yiyəsi tərəfindən zəng olunur və ev yiyəsinin çox kobud şəkildə bundan danışdığını mən qulaq şahid oluram. Ki, yəni demək ki, kirayənin vaxtı bitib, gəlin, nə bilim, götür, apar, yəni belə çox belə acı şəkildə belə bir cavabı, düzü mən də valideynəm. Üzr istəyirəm, mənim necə ki 4 az yaşlı körpəm var, o zarın da evdə 3 körpəsi var. Allah bütün Azərbaycan balalarımızı saxlasın. Bilirsiniz, zar, mən hətta o ev yiyəsinə deyəndə özümə asılı olmayaraq, yəni bilirsiniz, bu insan bəlkə də 40-a yaxın döyüş tapışırığında olub. Bu 40 dəfə deyərəm, ölümün içinə gedib bu oğul. Amma bugün o ev verib pul qazanan, belə oğlun qədrini bilmir. Əlbəttə ki, ondan bax belə qışqıra-qışqıra danışır. Bildinizmi nə demək istəyirəm? Bu mənə sadəcə bir yoldaşı kimi, bir komandiri, keçmiş komandiri kimi çox təsir etdi. Əl-axüsusdə bir valideyn kimi. Mən İlham bəyə zəng etdim və belə bir təklif dedim ki, yəni İlham bəy, yəni mən qurban olum bu xalqa. Yenə də deyirəm, avqust ayında mənə edilən bir kömək, bir də bəli, 2-ci Qarabağ müharibəsində mən bu xalqın qeyrətini görmüşəm. Bildiniz nə demək istəyirəm? Bu xalqa dedim qurban olum. Yəni sayın, hesablayın, Allah şahid ki, özümü o siyahıda qoymamışam, təsəvvür edin. Ki, yəni bugün bax, həm sağlamlığı yerində deyil. Zahara baxanda, Zahar bəlkə də bu yaşda da məndən də böyükdür, amma bəlkə qıraqdan baxsan, deyəsən 50-60 kilo çəkisi var bu adamın, xəstədir sanki. Ağır işkəncələr olunub, incidilib,
həm psixoloji, həm bax o yaşadıkları, həm döyüşdə iştirak edib, aprel döyüşünün iştirakçısıdır. Bildirdim ki, yəni belə insanlar var, bir valideyn kimi mən də pis oluram. Məsələn, bu xalqın qarşısında bir, siz bir hesab qoysanız ki, işsiz olan bizim qardaşlarımız var. Məncə o xalqın necə ki, bugünə kimi bizi qeyrətdə oğullar ki, anladı, necə ki, yazır o kommentariya, yazır, fikir bildirir ki, məsələn, mən xaricdəyəm işim, amma mənim ailəm, anam, atam, bacım o vətəndədir. Elə onların salamat olması siz oğullara borcluyuq. Yəni bunu dərk etmək bugün günüsü bilirsiniz. Mən deyərdim, çox xoşbəxt bir şeydir insan üçün ki, yəni onu yazan, yaxud elə bir sözü dilə gətirib sən qarşıva çıxan insan həqiqətən çox sevinç verir bizlərə. Düzü İlham bəy dedi ki, mən Qurban bəy ilə məsləhətləşərəm. Hətta dedim Qurban bəydən xahiş edin, yəni Allah şahidi yenə dedirəm, heç özüm o siyahıya aid etməmişəm. Yəni ki, işsizlər üçün. Yəni mən belə şey gördüm, 5 manat yığılarsa qardaş, neçə nəfərdir, 10 nəfər, ayın axırında bu 10 nəfərə bu işi bölərsiz, bildirdim. Və gəlir, indi olar ki, vaxtları bir balaca yayına bilərəm, çünki yenə deyirəm, yaddaş pozğunluğu şeyindən. Amma bir onu bilirəm ki, mən keçən il, bax bu noyabr ayındakı yaralı gəldim, artıq yataqda olmuşam, mən əməliyyatım da ağır olduğu üçün çox əziyyət çəkmişəm. Düzü bu binalarda ki, bu kirayədə qaldığım binanın bu kommunal borcu deyilən bir şey olur da, təmizlik, bir də istilik sistemi deyirlər, bu əlavədir. Yəni o aylıqdan işıq, qazdır, nə bilim, sudan əlavə olan bir şeydir, bu qış aylarında baş verir. Və əlaxüsusda qış ayında baş verəndə təhcə elə bil ki, istiliklə, təmizlənmə elə bil 55 manat əlavədir, belə deyək. Düzü keçən ilə mən ödəniş edə bilmədim. Tam səmimi deyəcəm. Ödəniş edə bilmədim. Və bu il, deyəsən elə noyabr ayıdır, qapı döyülür və bir cavan bir oğlandır. Deyir ki, bəs kommunalı istiliyi kəsirəm. Yəni, mənim evimdə də 4 dənə körpə var. Bildirirəm ki, nə olub? Və 500 neçə manat, yəni onun bugün də çekləri evdədir. Mən onu xalqıma göstərə bilərəm. Ki, belə bir şey var. Və mən Qurban bəyə mesaj yazıram ki, yəni mənə o deyirəm ki, avqusta dəstək olub, hətta o insanlar ki, mənə yazıb, mən olan hamısının adını qardaş dəstək yazmışam. Bax, Allah şahiddir. Yəni, hər an mən telefonumda onu göstərə bilərəm. Yəni, bəlkə də orada sadəcə bir dənə, məsələn, qürbətdədirlərsə, onları elə bil, məsələn, Moskva nəsə, qardaş Moskva dəstək, belə yazmışam, bildiniz necə? Amma bilmirəm konkret əli kimdir, vəli kimdir, bir vəli kimdir. Tam səmimi deyəcəm. Deməli, hətta o insanlar da hər dəfə Allah hamısının canını sağ eləsin, Allah hamısının min əvəzini versin. Mən artıq bugün yaşadıqlarımdan sonra belə bir qərara gəlmişəm və bugün də bax bu efirdən elan edirəm onu da ki, inşallah ki, o kompensasiya məsələsi həll olsun. Yəni, o mənə bugünə kimi olunan yardım hesabı, mən bir zabit kimi söz verirəm ki, bax o canlı yayıma çıxıb, o miqdarı xalqın qarşısında da hər hansısa bir kimsəslər evləndiyim, hər hansısa bir qazinin evləndiyim. Mən bunu edəcəm ki, yəni bu məsələdə kiminsə məndə fikri qalmasın. Çox xahiş edirəm, düz başa düşsünlər. Bir daha deyirəm, mən xalqım üçün etdiyim halal xoşları. Amma bunu mən istəmirəm məndə qalsın. Belə bir məsələ olub, siz demə, deyirsən saydığını say gör, fələh nə sayırmış. Bəli, mənim bu təklifim yenə də pul məsələsində İlmarın adı hallanması və nə baş verir? Noyabr ayının sonu. Biz ki, noyabr ayının sonu artıq qərar qəbul olunur 7 dekabrla bağlı. Ali Baş Komandan Prezident İlham Əliyevə məktub. Yəni, bu valdə anamızın ifadəsində ki, yəni bunu valdə analar qrupu təyin edib o günü, o tarixi və bunun üçün hazırlanma. Üstündə bu hazırlanma məsələlərində yenə də artıq o dediyim şübhələr günü gündən artıq artmağa davam edir. Bir daha deyirəm, efirlərin kəskin şəkildə göz açıq, artıq açıqcasına, ölkə rəhbərliyinə, bildiniz necə, hakimiyyətə qarşı belə bir fikirlər, tənqidlər, nə bilim. Və 6 noyabr tarixində nə baş verir, əzlərim? Tərtər qrupuna, indi bugün Qurban bəy onu tam əks bir halda... Siz bu təqdim eləmişsiniz, səs yazıları da var ki, orada deyir ki, mən sizə pul yığmışam və yaxud da
bundan peşmanam və bəli, bəli. Sizə dedim ki, çıxmayın. Mən sizə görə xalqdan sizə görə pul yığdığıma peşmanam. Sözü var. Siz onun bir səsin qulaq asaq. Olar, niyə olmur ki? Mən, olar. Efir rejissorumuzdan xahiş edirəm ki, Qurban Məmmədovun Elmar haqqında özlərinin daxili qruplarında dediyi səslər var. O, biz o hazırlamışıq onu. Onu zəhmət olmasa xahiş edirəm ki, efirə versin. Sonra. Xahiş əhəmiyyətə səhv eləmişəm. Çox böyük səhv eləmişəm ki, xalqa müraciət eləmişəm ki, sənə yardım edəsinlər. Bu mənim böyük səhvim, bunu etiraf edirəm. Babay bəy, biz də təhlükdə burada yox. Təhlükdə Elmarın mənim haqqımda fikrini soruşarsan, onu da bilərsən ki, nə baş verir. Oldu mu? Mütləq təhlükdə burada yox amma. Təhlükdə soruşarsan Elmardan ki, sən Qurban Məmmədlinin bu apardığı iş haqqında, Qurban Məmmədlinin öz haqqında nə fikirləşirsən? Orada burada nə yaparsan, nə təbəqədə aparırsan, mənim belə mənim burada açıb qrupda danışım bir şey. İkilikdə soruşur, sən deyəcək. Namiq bəy, deyirsən, Rusiyada da pul yığılmışdı. Nə vaxt yığılıb o zəhmət olmasa, burada yazar məbləği. Yani deməli orada gördünüz də. Bəli, deyir ki, yəni sizə görə belə deyim müraciətim və belə bir bəli, bax bizim o Tərtər qrupunda 21-i tarixindən böyük bir qalmaqal yaranıb. İndi hamısını danışacağam. Bütün xalqım əsl həqiqəti bilsin. Bəli, nələr yaşanır? Bura üçün lazım idi, ona görə dedim ki. Bəli, danışacağam onların hamısını. Deməli 6 dekabr tarixində Elnur Fərzəliyev qrupa səs atır ki, yəni mənə zəng gəlib, yəni ümumi hər kəs eşitməsi üçün ki, komandirim Elmar Allahverdiyev və mənim birbaşa həmən yerdə iştirakımızda, yəni bizi həbs edəcəklər. Belə bir səs olub. Yəni bu günlərim bəzi artıq sildirəm onun mənim üstümə gətirib çıxardırlar. Amma bu Elnur Fərzəliyevin həqiqətən qrupa atdığı, yəni bilmirəm kimdən gedir. Onlar deyirlər ki, onu siz öyrətdiniz. Bəli, bəli, cavab mənə etmişəm, amma o özü şəxsən özü qrupda etiraf edib ki, yəni mənə zəng gəlib. Olduğunu da deyib də, yəni bu kişi kimi bizi düzü nədir, onu da deyib. Və nələr baş verir? 6-cı axşam naməlum şəkildə bizim Vaqif Abdullayev kapitan qardaşımız həbs olunur. Bu nə demək olur? Düzü artıq bu məni çox şübhələndirir. Mən tam səmimi deyəcəm. Və yadızdadırsa 6-cı axşam həmən Azərfredom efirində hansı şəkil ekrana qoyulur? Ölkə başçısı Ali Başkomandanın Qandalda, vitse prezidentin Qandalda olan bir şəkili. Yəni bilirsiniz, bunlar elə bir vəziyyətə yaranır ki, insan qalır belə çıxılmaz vəziyyətdə ki, baxın, biz buradan ölkə başçısına məktub vermə adını kampaniyasız qoyuruq və hətta çəkinmədən ifadələr başlandı işləməyə, Heydər İzmə son, nə bilim bu hakimiyyəti dəyişəcəyik, bu, nə bilim bu hakimiyyət dəyişiləndən sonra Tərtər işinə baxılacaq. Yəni belə-belə ifadələr artıq, yenə də deyirəm, bilirsiniz, o təhlükəli olduğunu artıq hiss eləyir insan. Yenə də deyirəm, mənim... Bilirsiniz, o sözü deyəndə mənə cavab olur ki, Vakifin dərdinə belə yanırdınsa, evinə aparıb 1000 manat pul qoyardım. Qurban Məmmədov mənə verdiyi cavab. Mən başa düşmürəm. Yəni, biz bu düz yolda tutulmaq üçün gəlmişik. Mən bir şey anlamıram. Bu haqsızlıq onsuz da bizə olunub da, düzdürmü? Bizim aparıb heç nədən məhkum ediblər, heç nədən şərəf rəyəqətimizi alçaldırlar, heç nədən bütün kariyeramızı dağıdıblar, heç nədən məhkum həyat yaşamışıq, heç nədən adımızı ləkəliyib, məhkum olunmuş kimi veriblər. Düzdür mü? Bugün hələ bir məni əksinə götürüb həbsdə mi etsinlər? Yəni, bu məni yandırır əslində. Və 6 noyabr tarixində bəli, Bakıya gəlmiş bizim o zabit qardaşımız 6 dekabr. Dekabr, üzr istəyirəm. Dekabr tarixində Bakıya gəlmiş bizim zabit qardaşımız Şahverdiyev. Neymət. Neymət Şahverdiyev, bəli.
zəng edən zaman Bakıda olduğunu və döyüşçü yoldaşlarına bir yerdə olduğunu bildirir. Və mən də indi Bakıya gəlib, qonaq gəlib, düzdür, sabahçı günlə bağlı gəldiyini etiraf edir. Mən də dedim, istəsən bir çay içə bilərik. Yəni, mövzu belə olub. Və o gəlmə anında, yəni mən yaşayıram qurtuluşda, mən ya səhəri günmü, ya biri günmü hansısa bir kanalda çıxış etməliyəm. Qoy o kanalda tez bir bildirim münasibəti ki, yəni Azərbaycanda əsas bizə bu işə nə lazımdır? Xalqın bu işlərdən məlumatlanması. Düzdür, məzlum? Məsələn, Azərfredom ailəsinin, belə deyək, 5 ayda 300 min mənim video çəkilişimə baxış varsa, yəni elə kanallar, məsələn, siz kanal 13-də mən verdiyim çıxış oldu ki, 10 gündə 600 min, yarım milyonu keçdi. Bu, elə belə nəticə deyil ki, 10 gün, heç bir ayda olmadı, düzdür? Mən? Və mən bunu Qurban bəyə, yenə də hər şeyi biz öncədən, yəni bir Allah şahid ki, bu insana demişik. Ki, Qurban bəy, yəni belə bir şans var, insan var ki, bizə yardım, kömək göstərir. Yəni biz efirlərə çıxmağa yolumuz var. Çıxaq bu haqqın səsini, yəni başımıza gələn bu, belə deyim, haqsızlığı Azərbaycan xalqı, əziz xalqımıza çatdıraq. Düzü bu, Qurban Məmmudov, hə, yaxşı fikir olduğunu bildirir və necə ki, efirə çıxan Fatimə Quliyeva Azərbaycan xanımı, bilirsiniz ki, bir təhsil müəssisəsinin rəhbəridir. Zəfər günü bayramında, bəli, biz bu 2-ci Qarabağ müharibəsi iştirakçısı olaraq Elnur Fərzəliyev və məni öz həmin təhsil müəssisəsində bir böyük tədbirdə iştirak üçün dəvət edir. Biz auditoriya qarşısında, tələbələr qarşısında çıxışımız olur, çox gözəl olur, xatirə şəkilləri çəkilir. Necə ki, o şəkillər indi kəsilib efirlərə verilir, amma o şəkillərdə həm Fatimə xanımın iş yoldaşları, həm Elnur Fərzəliyev, stol başında çörə, üzr istəyirəm, çay qonaqlığı dəvət olunur. Yəni, ilk dəfə mən tam səmimi deyəcəm, belə bir münasibət, belə bir, necə deyim, belə bir tədbirin iştirakçısı kimi seçilirəm. Və ondan sonra bütün, yəni Fatimə xanım ilk günlərdən bu Azərfredoma baxdığını bildirir, dəfələrlə kömək etdiyini, İlham Aslanoğlunun hesabına köməklər etdiyini bildirir bizə və sizə bugün yəni ictimaiyyət lazımdır. Yəni siz digər Azərbaycan daxili kanallarda çıxış etməlisiniz. O zaman tez bir zamanda yaxşı bir nəticə əldə edərsiniz deyir. Və sağ olsun, bəlkə də baxmışsınız 22-ci kanala ilk dəfə Elnurla məni Fatimə xanımın dəstəyi, tanışdığı hörməti sayəsində bəli biz ora dəvət olunuruq. Və bəli 22-ci əsr kanalını görəndən sonra məsəl üçün sizlər maraqlı olursunuz bizdə. Sizlərin gəlib çəkilişi və o cümlədən də bir daha deyirəm, dövlət televiziyalarının çıxışa artıq yolum açıldığını mən birbaşa Qurban Məmmədova bildirirəm. O deyir, çox əla, çox əla, bir dənə siman orada görünsə, bəsdir deyir. Təsəvvür edin. Amma bir dəfə Qurban Məmmədovun, bəli bu tərtər qrupuna, bu 22-ci əsr kanalının linkini ataraq belə, bilirsiniz, mənmalı şəkildə belə bir söz atır ki, görək indi bu çox tərif etdiyi kanalın baxış sayı nə qədər olacaq. Düzü bu məni tutur, bu söz. Baxın, yenə də deyirəm, həmin vaxtlar mən artıq 4 ay idi Azərfredom ailəsində çıxışım idi. Bunu da ki, bir sütka deyildi. Təsəvvür edin. Bir yaş sütka deyildi mi? Azərfredomda baxışım heç 300 min deyildi 4 aya. Amma bu artıq bir sütka mı ya 2 sütka mı dəqiq deyə bilmirəm, amma artıq 200 minə yaxın baxış var idi. Nəticəyə baxın. Yəni, bunun belə qarşılanmasına nə idi ki məqsəd? Baxın, yenə də deyirəm, əziz xalqım, bir daha deyirəm, biz bu işin açılmasında bizə nə lazımdır? Xalqın təşkilatlanması, xalqın məlumatlanması ki. Mən belə başa düşdüm ki, Qurban Məmmədov sizin digər başqa efirlərə çıxmağınız bir qədər narahat edib. Mən artıq əvvəl özü necə ki, öz razılığı ilə mən demişik və çıxmışıq, düzdürmü? Amma sonradan bax, belə bir söz atmaları, İndi tam dəqiqliyinə sizlərə deyəcəm, bu reklamzat söhbətləri, reklam olunmazat söhbətləri və yadızdadırmı bir dəfədə efirlərin birində mən efirdən çıxandan sonra validə ananın, indi anamızdır, bu ananı bilirsiniz, mən çox gözəl anlayıram. Hər dəfəsində də Allah şahididir, yenə bizim o telefon danışıqları kimsə də silsə, kimsə də itirsə, illərlə o qalır. Zaman gələcək, o danışıqlar çıxacaq ortaya, hamısı. Yəni, bu halda ana qəfil etən, bilmədən
Amma artıq indi hər şey tam səmimi deyəcəm. Nədən baş verilmiş bunlar ki, biz bugün, yenə deyirəm, anamla bugün məsələn, hər şey əladır, səhər gün baxsan ki, ana bir təhər küsün. Ay anam, nə olur? Yenə kim sənə nə deyib? Təsəvvür edin. Yəni, bu dəfələrlə baş verir bizim aramızda. Bəs efirdən ana belə danışdı, mən də səhər gün artıq Kim TV-dən Namik Mustafayevlə qonaq olmalıyam. Tam səmimi deyəcəm, bax, bizim də elə ondan sonra bir balaca Kim TV Ramin bəy qardaşlarım, düzdür, mən onların xətrini çox istəyirəm. Ən əsas da bu Vaqif bəyənin həbs olunmasından sonra. Amma bax, bu o əməliyyat məsələsi mənim çox xətrimə dəyib. Mən onlardan bir balaca bizdə küskünlük yaranıb. Validənamızın Bakıya gəlişi və həmən axşam yan-yana oturub, bəlkə də xatırlarsınız, Kim TV-də biz ana-bala kimi verilişdə iştirakımız. Və mən orada bir sual etdim Ramin bəyə ki, bunu kim etdi? Yəni, bu planı kim qurdu? Yəni, planda belə deyildi ki, validənam bir yerdə çıxacam. Mən Ramin, özür istəyirəm, Namik Mustafayevlə çıxmalıydım. Orada nə ilə narahatçılıq vardı ki, validənam? Bəs demirəm, dünəni gün Azər Freedom'da mən efirdən çıxandan sonra nəsə bir narahatçılıq yaranıb. İnsanlar, nə qədər insanlar mənə zəng etdi? Nə qədər? Konkret hansı məsələdə orada oldu narahatçılıq? Mənə zəng etdilər ki, yəni, komandir, yəni, validə anamızı belə çıxdı ki, sözlərini, yəni, artıq validə ananı kimsə öyrədir. Başa düşdünüzmü? Artıq burada nəsə, xalq artıq, bilirsiniz, burada nəsə, bəli, sunilik olduğunu hiss edir. Yəni, təbii deyil nədirsə. Yenə də bax, əvvəldən nəsə planlaşdırılmış kimi hiss olunmağa başladı xalq da artıq. Mən Ramin bəy ikinci dəfə sualı verəndə deyəndə ki, bunu Qurban bəy edib, çox xətrimə dəyir ki, məyər Qurban bəy mənə desəydi ki, məsələn, Elmar, validə ana ilə çıxasın, mən yox mu deyəcəkdim? Başa düşmədim. Özünə dedim. Yaxud desəydilər ki, validə ana ilə çıxırsan, mən ona da mı yox mu deyəcəkdim? Bilirsiniz, mən həmişə sözümdə bir şey olub ki, həmişə demişəm ki, yəni bir analar kimi əsas qüvvə validə anamızdır. Bir də əsas zərər çəkənlər kimi qüvvə bizə həmişə ana-bala aparıcı qüvvə kimi baxıblar. Yəni, mən bunu dəfələrlə dilə gətirmişəm. Və mən onu sizə təqdim etmişəm. Bizim bir Qurban Məmmədli ilə aramızda bir danışıq olub. Baxın, mən orada da artıq onun özünə də deyirəm bu məsələni. Ona zəhmət olmasa verədi Zəfirə. Qurban Məmmədli, siz hansı konkret deyirsiniz? Yəni, anamızın həmişə mən yanında olduğumu bildirirəm, budur, budur, amma anamız efirlərə çıxmağını bilmirəm, niyə məni pis qəbul edir, ya bunu pis mi öyrədirlər, ya nədirsə və orada bu səviyyə məsələsi söhbət olur ki. Bəli. Siz ondan narahatçılıq edirsiniz ki, niyə validana məndən şübhələnir? Bəli, niyə axı, nə eləmişəm? Mən efir versiyonunuzdan xahiş edirəm, Qurban Məmmədovun validə xanıma dediyi söz başlığında orada bizim video materialımız var. Validə xanıma dediyi söz, onu xahiş edirəmişsin. Attım onu qrupa. Validə xanım mənə təbrik etmədi. Mən onda anlamışam, balamız var, belə işlə bilmirəm. Onda hiss etdim ki, yenə də o qadın, yenə də mənə şübhəli istiqamətdən baxır. Da indi də nə deyir, özü bilər. Ona görə də qarışmıram daha. Yox, bu öz qadın, yox, elə deyil. Düz başa çıxmadınız, elə deyil. Bax, məsələn, biz ikimiz bir yerdə olanda çox insan yazır ki, aparıcı qüvvələrdir bunlar. Yəni, bu cinayətin zərər çəkmə istiqamətində aparıcı insanlardır. Bax, bu insan. Ana kimi o, övlad kimi də bu. Düzdürmü? Amma bu günlərin, bax, bu dediyiniz ki, var, ha, bu zəhvur ana-bala kimi. Balamız anı bu bir dəfə olmuyor, be, Qurban bəy. Bu dəfələrlə olub. Dəfələrlə zəhvurub mən addım atmışam. Mən yalvarmışam ki, kim nə deyir, çıxart yanıma, sənin yanında cırmağızı salım qulağına. Ki, mən danışmıram elə şey. Mənim kim gücüm o qədərdir ki, duram, özəksiz demiş, kimi qutarım mən durub qadınla hansısa bir prinsip aparam. Yaraşdırmaram, mən özümə. Amma bu mənim qəlbimi qırır axı. Ki, yəni bu vodi elədiyi məziyyət gəlir bu adamın gözündə iş nə olur? Valdana, mən ayıma 4000-5000 pul alırdım, ey. Mən onların üstündə xət çəkib, sənin göz yaşının yanında duran oğlum biri mənəm. Sən bugün mənim qiymətimi verməliydin artıq. Daha indi de, hələ də deyirsən, niyə oraya Elmar getdi, niyə bura bunu çağırdılar? Bu olmaz axı, valla, balalarımın canı bir kəlmə yolda dedim ki,
Dedi sen bu çömeyle kim? Dedi kim? Dedim senin kim günahına. Dedim belki öyle başa düşerdi ha. Yine de başa düşmedi. Neyse. O onun seviyesi düne göre şubudu. Senki budu, bizimki budu. O boş yöcesin o şeyler. Tuttuğum bu yolcu var abi. Kurban Bey, bir işte ben ne sual ettim. Yadınızda. Deməli, sizin səviyyənizdən, valide xanımın səviyyəsini bir nəyə görürsün, başqa-başqa oldu. Mənə elə gəlir ki, siz nəsə toxunmaq istəyiniz məqam buydu burada. Əslində, bilirsiniz, həqiqətlər tam əksinə gedir. Mən bu dəqiqə bir daha deyirəm, əsil həqiqətləri danışmağa çıxmışam bura. Artıq bu qəlbi küstürüblər. Hər şeydən küstürüblər. Amma mən sonda bir söz demişəm. Kural TV'de dedim ki, anam, ben seni tək koymayacağım. Bəli, ben o ananı tək koymayacağım. Bu tərtər işin açılığa çıkması için, elə bu tərtər işin özünde de hələ bir aydınlanma olsun ki, bu xalqımız da bilsin, nə deyil, necədir, bu necə davam eləyəcək. Bu, ona göre de mən izleyicilerimizden de xahiş edirəm ki, bax, bizi hal-hazırda 3000'dən bir qədər artıq insan izleyir. Yayın maksimum bəyəni paylaşın. Maksimum bəyəni paylaşın ki, qoy həqiqətlər ortalığa çıxsın. Mən burada əlbəttə kanal olunca olarak biz bir tərəfli mövqeyi sərgiləmirik. Mənim özüm üçün də maraqlı olan məqamlar var. Mən gördüyünüz kimi Elmar Allah verdi birbaşa suallarımı, açıq suallarımı ünvanlayıram. İttihamları ünvanlayıram, o da cavablayır. Siz də bəyənin paylaşın ki, bu insanların beynində suallar olan varsa, qoy cavablara baxsınlar və bilsinlər, özləri üçün müəyyən etsinlər. Buyurun, buyurun, davam edin. Bilirsiniz, yenə deyirəm, baxın, yadınızdadır mı bu 7 dekabr ərəfəsində deyildi ki, Valdana, indi bu xalqın belə olduğunu, nə bilim, bir olduğunu bilmək üçün yol pulları, Qurban Məmmədovun işlətdiyi bir ifadə, Valdananın kartını yenə efirə qoydu və yol pulları yığılsın dedi. Yadınıza gəlir mi? Bu yol pulları ərəfəsində ayın 6-sı dekabr tarixində, yəni, mənə bir Göranboydan hərbi qulluqçu Turab adında gizir hərbi rütbəsində mənə səsli mesaj atır. Və bildirir ki, Elmar, anamıza deməyə üzüm gəlmədi, amma sənə deyirəm, komandir, yəni zəhmət olmasa bu yol pulu ilə bağlı vəziyyətin yaxşı deyil. Deyəndə deyirəm ki, Turab, narahatçılıq yoxdur, görək nə edirik. Və mən bu səsi göndərirəm Valdaniya. Və belə bir söz deyirəm orada ki, Valdana, yəni bir insanın Göranboydan Bakıya gəlib qayıtması elə bir böyük bir şey deyil. Skrini var, o səsimizi almağa ehtiyac yoxdur. Elə biz danışa-danışa səs deyil, o mesajdır. Bəli, mesajdır. Valide xanım Elmara könüllü pul göndərir. Bax, o başlıqdan videonda komandir danışa-danışa efir rejissorumuzdan xahiş edirəm, onu da kənarda göstərsin. Buyurun, davam edin. Bəli, bax, orada bunu da, hətta bunu deyirəm ki, Valide xanım, yəni belə olsa Allah şahid ki, bir yol pul nədir ki? Düzdür mü? Amma həqiqətən vəziyyətim yaxşı deyil bu ərəfələrdə. Amma yəni bu insan səs atır, çoxdur insanlar. Demək utanırlar. Yəni əsas belə bir məntiqdə söhbət olub bizim aramızda. Yəni da bu dedi belə, o dedi elə. Vallahi bilirsiniz, mən valide anamdan pul istəməmişəm orada. Tam səmimi deyəcəm. Və həmən gündə həmən telefonu söndürmüşəm. Bildiniz necə? Və nələr baş verir? Valide anam mənə zəng edir. Niyə o telefona mesaj çatmadığını deyir. Mən də deyirəm ki, anan sönülüdür. Hə yandır. Yazmışdım, indi skrin eləyib atacam sənə deyir. Yəni şəkil şəklində atacam sənə. Və atanda baxıram ki, valide anam yazır ki, bəs indi efirə inşallah ki verəndə bəli, bəli, 250 manat pul veriləcək və bu işdən heç kimin xəbəri olmasın, hətta anavın belə xəbəri olmasın. Qurban bəy yol pulları vermir. Qurban bəy yəni birbaşa necə ki vaqif tutuldu, pulları əsas gələcəkdə tutulanlar üçün saxlanıldığını deyir, onların vəkili və yaxud nəsə çox belə müəmmalı bir mesaj olur bu mənə. Və mən, necə ki orada mənə deyilir ki, yəni bunu etməmsən, amma yenə deyirəm Allah şahiddir, Turab qardaşımız da şahiddir, onda bir mesaj var ki, onu da çəkdirib atdırmışam ki, hətta mən o tarixdə yazmışam ki, Turab, Bakıya gələn kimi xəbər elə, yol pili ilə bağlı, narahatçılıq yoxdur. Yəni artıq veriblər. Düzdür mü? Orada da yazılır. Düzdür mü? Mən kimsədən pul istəməmişəm. Adını qoyur. Bax, orada anamız yazır. Yəni, son 250 manatdır. 500 manatdır. Bunun 250-sini sənə atıram.
Ama Qurban Məhmədov bunu deyir ki, Qurban Məhmədov ama efirde deyir ki, güya bu Vardanamın son maaşıdır, İlmar ondan dirənib o pulu alır. Ay özür istəyirəm, sizə qurban olum. Bax, bunlar nə deməkdir? İndi tam hər şeyi açıqlayıb deyəcəm. Xalqın da bilsin. Yenə deyirəm, artıq qəlbimi qırandan sonra mənə işin lazım deyil. Amma olmaz axı belə şeylər. Olmaz. Bir ana, bir bala. Nəsə. Və həmən axşamı bax, bu Vaqif qardaşımızın tutulma məsələsi çox kədərli olur, çox müsibət bir şey olur. Amma tam səmimi deyəcəm, məndə artıq böyük şübhələr yaradır. Şübhələr yaradır ki, yenə deyirəm, əsas faktları deyən bir insanın biri mən. Bir insanın biri mənim kəşfiyyatçı Elnur. Düzdürmü? Haradayıq? Bakıda. Düzdürmü? Yəni, Vaqifin rayondan həbs olunması hələ bu günə kimdə tam açıqlama verməyib. Çıxışı var idi mi hansısa bir 7 dekabr aksiyasından əvvəl hansısa bir şəkildə çıxış edirdi mi? Nəsə bəli, elə bir çıxışı var. Var, amma mən dəqiq xatırlamıram, yalandan deməyim. Çıxışına görə deyil. Bilmirəm, yəni orada bilirsiniz ki, vertolyot qəzasına görə mən müraciət də vermişəm. Amma və nələr baş verir? Ölkə başçısının dediyim kimi qandallı şəkili və 7 dekabra Gəncə hadisələri, Tovuz hadisələri, Nardaran hadisələri, yadıza salın. Evləri, işləri dağıdılmış ailələri, hətta dəvət olunur. Mən başa düşmürəm, bunlar nə üçün idi? Əgər biz tərtər hadisələr, zərər çəkənlər ölkə başçısına məktub verməyə gediriksə, düzdürmü? Bu çağırış nə üçün idi? Bax, mənə bunu deyən varmı səbəbini? Mən buradan hansı nəticəyə gələ bilərəm ki? İnşallah ki, yenə də deyirəm, bugün olunanlar etdiklərimi tam əksinə mənə deyilir, amma səslər, o gedişat, bütün hər şeyi mən istəyirəm xalq görsün ki... Bu aksiyadan əvvəl aksiyaya gəlməmişdən əvvəl, bəli. Sizin Neymətlə görüşünüz olmuşdu, bax, bayaq yarımçıq, 6 dekabr, bəli. Onun təfərrüatların o barədə də faktlarımız var. Hə, orada Neymətlə görüşümüzdə çay içməyə təşrif edirəm, Neymət gəlir indi bugün efirlərdə bir yerdə kafeza deyir, amma əslində bu 20 yanvar ərazisində bu iceberg deyirlər. Yoxsa bir restorandır. Yəni kafe deyil. Yəni ailəvi hər kəsin oturtura biləcəyi bir yerdir. Və bu anda da mən deyirəm, axı, qurtuluşdan gəldiyim hətta inşaatlarda bir iki işlərim vardı. Onları gördüm, qayıtdım. Fatimə xanımla isə mənə notebook gətirib gələcək ilə bir ya səhər ya bir gün mən efrim olmadı. O efrə yəni notebookin ki çəkilişi tam başqadır. Oradan çıxışı hazırlanmağı xahiş etmişdim. O da yəni yol üstü gəlib oradan keçib bu xanım da Yasamalda yaşayır. Ora gedəcəyini bildirdi. Və elə oldu ki, bu görüşlər üst-üstə düşdü. Yəni mən artıq Neymət bəylə restoranda oturmuşuq, bir çay içirik. Bu an Fatimə xanım çatıram. Çatanda düzü mən çay stoluna dəvət etdim bu adamı. Və sabahsan gündən söz düşəndə yenə də Fatimə xanım efirlərlə orada bir söhbətimiz oldu. Yenə də bizim bu efirin çıxışına vaxt hazır olar. Yəni verdiyim bu efirin necə deyim, yazılı sürəsinə vaxt hazır olar. Belə bax söhbətlər olub. Və bəli, bizim o Şafeliyev zabit yoldaşımız düz deyir. Bu DTK sualı etdi. Yenə deyirəm, heç bir... Hansı əsas məsələ? Bəs məsələ də odur ki, yəni kəşfiyyatçı mənəm. Düzdürmü? Yəni bu insan durdu. Bax, o Azərbaycan xanımından qəfilsən DTK əməkdaşsan deyə sual. Və sonra da fadələni deyir ki, mən sevinərdim şəxsən deyir, sənin yanında DTK əməkdaşı olsaydı. Valla mən baş açmadım. Bunlar nə deməkdir? Tam səmimi deyəcəm. Həqiqi baş açmadım. Bu adam məntiqi nə demək istəyir? Bu mənə çatmadı. Və bu xanımı tez bir anda da yola salmışam. Gedib. Ondan sonra Elnur Fərzəliyev yanıma gəlir. Dedim elə Elnur qardaşımız da gəlir. Keçək oturaq. Orada da bir çörək. İndi adam da qonaq gəlir. Siz bağlı bir söz demədiniz Neymətə orada. Yox, hələ Elnur gəlir. Elnur ki, deyirəm, efirdə artıq deyib ki, Elmarla mən qrupa artıq yazıbaq ki, mənə zəhk gəlib ki, Elmarla mən həbs olunacaq. Düzü orada tutqu məsələsini dedim. Elnur da, mən də dedik. Bu Şafir deyək. Özümüz əlbəttə ki, onun da səsi var. Zəhmət olun, istəyədim, o səsi təqdim edəsiniz ki, Qurban bəy tam əks bir səsi təqdim edir, axırını təqdim etmir o səsin.
Baxın o səsdə nə çap verdi bu səs. Bəli, bəli. Özü də dərhal deyir ki, yəni bu insanlar bunu özlərinə, amma mənə neçə dəfələrlə dedi ki, yəni istəyirsənsə sən get. Səninlə heçnə yoxdur burada. Bu an həmən Şahverdiyevə zəng gəlir. Bilmirəm, qohum deyir, yerli deyir, nəsə belə bir söz deyir. Və hə yaxşı, hə yaxşı danışır, adboy edir, deyir ki, bəs mənə zəng gələn mənim telefonla yerimi bəlli edirlər, belə bir söz deyir. Və mən təzili artıq hava qaralar fikirdir. Çıxmalıyam rayona. Təsəvvür edin. Bu şəkildə sizə deyir. Bəli, bəli, bu şəkildə mənə bildirir. Deməli, baxın, bu adam, bilirsiniz, bunu efirlərdə mən axşam məsələsi birliyin yatıb ki, mən çıxdım dedim. Bax, yenə Allah şahidi ki, mənə əsas, yəni bir Azərbaycan kişisi kimi mənə incidən o Fatimə xanımın idi. İndi onlara da gələcək nə məsələlər olub. Əslində, nələr baş verir? Mənə hələ bu da çatmır. Yəni, bir qısaca sual edəcəm. Bugün niyə qurban Məmmədov demir ki, bax, məsələn, bir-iki dəfə olub ki, mən həm cinayətlə bağlı hər prokurorla çağırmışam. Məsələn, orada mənim görüşüm də olub, o barədə danışmır. Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşı adından görüşüm olub. Yəni, hara getmişəm, bircə-bircə mən qurban Məmmədova bax da demişəm. Mən indi sual edirəm. Harasa satılan bunu gəlib deyərmi? Bax, əzizlərim, bir dənə bilsiniz yenə də ya bunlar bir xalqa üzr istəmə, ya savadsız kimi sahib elədi, nə gəldi, qoy verə inanacaqlar deyə belə bir şov yaradırlar, oynayırlar. Özünün belə bir sözü var, həmişə başlıqda qoyur ki, faktlar amansız olur, ingilis atalar sözləri. Ay, sağ ol. O faktı da həm də ondan ibarətdir ki, siz o faktı mənə təqdim edəndə, Allah Allah, mən də özüm də biraz təcrübləndim. Mən efir rejissorumuzdan xahiş edirəm, Nemət etiraf edir. O başlıq altında olan bizim videonu versin. Çünki Elmar dedi ki, bəli, səs yazısını. Dedi ki, o səsi tam verilməyib Azərfildimdə. Onun səs yazısını verin. Biz çörək yedik. Sonra mən dedim, mən qayıdacam rayona. Elmar da, Elnur da dedi ki, hədəfdə bizdik, sən deyilsən, sən iştirak elə. Dedim, yox. Mən hətta gələn zəngi dedim ki, Elmar, ma dedilər ki, sənin yerin müəyyənləşdir, götürüləsən. Elmar çıxartdı cibin kaşlıqla pulu, ma 100 mant uzatdı ki, birdən yol pulun zadın olmaz. Amma təkidlə deyirlər ki, sən iştirak elə. Mən indi dəyərli izləyicilərimiz Nemətlə canlı bağlantı yaratmağa çalışıram. Mən ona bildirmişdim ki, bugün bizim canlı efirimiz olacaq. Onlayn qaydada qoşulması üçün mən ona link göndərdim, amma qoşula bilmədim. Mən buna dedim ki, canlı belə zəng eləyərəm, danışarsan. İndi görək telefonu qaldıracaq mı, qaldırmayacaq mı? Buyurun, siz davam edin, efirə qoşulandı. Bəli, və bununla da, yəni, bilirsiniz, elə şeylər var ki, o, maddi cəhətdən biraz vəziyyət, yəni qonağım olduğunu görüb, yəni tam səmimi deyəcəm, Fatimə xanımdan mən orada xahiş etmişdim ki, əgər imkan daxilində, yəni qonağımın olduğu, yəni biz aparam bunu uzaq yol gəlib, çörək yiyək. Bəli, gedəndə də mən o adama, hətta köhnə deyəndə 06 markalı vaz maşını, yəni bilirsiniz, valla mən tam səmimi deyəcəm, biz həmişə dosta, yoldaşa, qonağa, nətər deyim, ay mən bundan gəlibsə bunun, necə deyim, qulluğundan mı qaçın? Yəni, bizdə belə şey olmuyor. Bildiniz mi? Yəni, mən ona 100 manat çıxarıb deməyəm ki, yol, pul zadə ehtiyac olar. Yəni, pula ehtiyacın, nə olar? İnsan kişisiz adamdır. Demək, bunu gətirib haradan hara çıxartma, çox belə-belə bir ədəb alınır. Üzr istəyirəm, Nemət. Nemət bəy, salam. Siz canlı yayındasınız. O da sizi salamlayır. Burada Elmar bəy deyir ki, siz 7 dekabrdan əvvəl, 6 dekabrda o ərizə vermə kampaniyasından bir gün əvvəl Fatimə xanımla birlikdə olanda siz də gəlmişsiniz ora çay içmək üçün və siz birdən sual vermişsiniz ki, siz DTX əməkdaşsınız. Bizim üçün maraqlıdır ki, bəli, bu sualı verirəm ki, siz hardan sezdiniz ki, Fatimə xanım DTX əməkdaşı ola bilər? Ümumiyyətlə, bu necə müəyyənləşdirdiniz? Aha. Mən deyirəm, gəlçə
danışırdım. Yanıma mazeret geldim. Hastada değmez. Dedim bulvarda dövüş yolaşlarına geleceğim. Dedi dövüş yolaşlarına bırak. Kes duracağız bırak. Tam açık sözler var. Bak Azerbaycan bayrağına az olur. Azerbaycan bayrağının üzerinden çok ulduzu şiirinde taşımış aslında. O ulduzdan az olsun. Var bir şey yapmaz olsun. Neden öyle diyeyim. Kes duracağız bırak. Önden çıkacakmış aslında. Önce sağın altına bırakan gayretine işte. Yani tıkana da düştü. Yaşınızın mı? Bəli, bəli, siz eşitirik. Cenayet'e bu da tez zengilir. Atabilaşım ben onu elbette ne olur. Atabilaşıyorsa üstüme düşkünüzde ben onu anlayışla karşılarım. Çünkü o vatana hayanette iddiam olup antimilli unsurlar tarafından. İşkemde görür sinirip olur. Ben o atabilaşmasına indirmedim. Nerede geldim görüştük. Sonra gittik kafeye. Onlardan maaşım 20 yana dayan, 20 yana dayan, gittik kafeye. Sonra elmas zengine karnım sağa buraya. Kestik, çay içtik. Elmas dedi ki, sabah hapsiler gözlendi. Karnım da dedi, sabah hapsiler gözlendi. Yo, özür istedim, onu dəqiqləşdirədi. Elmar dedi ki, həbslər gözlənilir, amma Elmar bəy deyir ki, biz orada dedik ki, mənə və Elnur üçün təhlükə var, bizim həbs eləyəcəklər. Elə deyib, bir mənə elə deyib. Axı sizin səs yazınız var, biz sizin... Nəmət bəy, biz onu adı etməmişik. Səs yazısında da siz deyirsiniz ki, Elmarla Elnur onu özlərinə aid elədilər. Amma sizin de deyirsiniz ki, yox, elə deyirlər ki... Aha. Xanımdan soruşdum ki, bu deyəndə həbsdar olacaq. Dedim ki, dedi, qədər işləyirsiniz. Gülümsədi, dedi, yox, mən Elmara sadəcə kanalların sınavına kömək edirəm. Nədir, nədə söhbət edəmiş, ehtiyatlı olmaq lazım, yenə lazımdır. Xanımı yola qalmış, getdi, mən də maşınım qaldı. Yəni, amma siz demədiniz, hardan dediniz ki, o DTX əməkdaşı ola bilər. Onu demişsiniz axı, nəyə əsasən dediniz? Qardaş, mən o qızı həbslər olacaq fikri ilə razılaşmazdı və Elmar həmişə deyər ki, mən MK ilə əlaqə saxlayıram, deyirlər ki, Müdafiə Nazirliyi ifşa olunacaq. Bir də bu xanım Elmarın yanına gündür, dedim, mənim də DTX əməkdaşı var. Əslində, mən sevinərəm, onu Elmar da ilkin deyirdi. Mən sevinərəm ki, DTX əməkdaşı Elmarın əməkdaşı dedi. Çünki Müdafiə Nazirliyi vətənə xəyanətinə, dövlətə xəyanətinə, xalqa xəyanətinə, Ali Baş komandanıza xəyanətinə qarşı çıxaraq bu cinayəti dayandırıbdı. Müdafiə Nazirliyini ifşa edibdi. DTX Azərbaycan təhlükəsizliyinin təminatçısıdır. Mən sevinirəm ki, bizim yanımızda DTX əməkdaşı var. Aydındır. Aydındır. Yox, mən sadəcə olaraq o məsələyə aydınlıq gətirmək istəyirdim. Həm bir sualım var. Bu, Elmar bəyin sizə bir sualı var. Buyurun. Salam. Necəsən, qardaş? Yaxşı olasan. Bəs indi mən bir sual etmək istəyirəm ki, əgər həqiqətən bu araşdırılsa, bu xanımın DTX-ya heç bir aidiyyəti olmadığı üzə çıxsa, bax, siz və Qurban Məmmədov nə cavab verəcəksiniz bu xalqa? Bir dənə onu mənə deyin, mən bilim. Mən sual gələmiş, sual vermişəm. Mən xanıma deməmişəm, səni tanıyıram, DTX-da. Yox, indi Qurban bəy elə, Nəmət bəy sizə ittiham eləmirik. Yəni, amma Qurban bəy sizin fikirlərinizi əsas tutaraq elə iddialar irəli sürür ki, sanki Fatimə xanım dövlət təhlükəsizliyi xidmətinin casusudur. Bilirsiniz, bəy, bilirsiniz, bugün Qarabağa fikir bildirəndə, Azərbaycanda hər politologla fikirləcək onun analizi. Aha, Putin belə deməkdir. O bizdə yox, Putin belə deməkdir. Mən bu bəyanatı vermişəm. Qurban bəy onu necə xarakterləyir? O Qurban bəyin öz işidir. Aydındır. Mən sizə təşəkkür edirəm, Nəymət bəy. Çox sağ olun, efirimizə qarşıldığınız. Var başqasınız, Elmar bəy? Yox, yox. Bir də sizi üzr istəyirəm. O xanım orada Fatimə xanım sizə deyəndə ki, mən Elmar bəyin efirlərə çıxmağına kömək edirəm dedi, yoxsa pul verdim dedi. Elmar bəyin efirlərə çıxmağına kömək edirəm. Oldu, oldu. Çox tanış kanallardır. O Elmar bəyin nazirinin bu cinayətini daha çox cəmiyyətə yayılsın. Bax belə bir çıxır. Çox sağ olun Nəmət bəy. Təşəkkür edirəm sizə. Bağışlayın, vaxtınızı aldım. Sağ olun. Yəni, əziz xalqım, eşitdi hər şeyi. Yəni ki, bilirsiniz, bir daha deyirəm, mən, bax, bu DTX sözünü, mən sizə bir şey etiraf edəcəm ki, bu DTX sözü bütün sirri açdı. Bu sözü elə belə demirəm. Sırf bir Azərbaycan xanımına heç nədən, adi bir şeydən DTX əməkdaşı adı və yaxud DTX cəssusu adı verib,
YTK'ya xidmət edir deyə bu bir kəşfiyyat komandirini belə bir ləkəyə atmağı, amma əslində özləri böyük bir gizləndikləri oyunun üstünü açdı. Nə oyunudur? Sizə deyəcəm onu. Olar mı? Davam mı? Gəlim. Buyurun, buyurun. Və dediyim kimi, oldu belə və 6-sı gecə efir, 7-si səhər, baxın, Nimet Bey'in "Can, mən ora qoymamışam" deyə sözü, sual edirəm, tutku varsa, Qurban Məmmədov, o zaman mən anamı niyə göndərmişəm ora? Elementar bir sual. Sizin ananız orada 7 dekabrda iştirak edirdi. Bəli, mənim anam özdə ən yaxşı çıxış edənlərdən birisi kimi, bəli, orada iştirak edib. Əgər tutku məsələsində mən insanlara Qurban bəyin dediyi kimi psixoloji təsir verirəm və yaxud mən yay yolundan yazdırıram deyir, nə deyir bilmirəm. Amma halbuki Qurban Məmmədov sizə özü demişdi ki, aksiyaya getməyəsiniz. Bəli, 6-sı günü həm qrupa, həm tərtər qrupa, bəli, həm tərtər qrupuna, həm də mənim özümə öz səssiyasını verib. Mən efir rejissorumuzdan, mən hürmətli tamaşaçılar, faktlar çoxdur, dəhşət çoxdur. Elə Qurban bəyin özünü təbirincə desək, faktlar amansızdır, biz istəyirik məsələ aydınlığa çıxsın. Qurban Məmmədovun Elmar Allahverdiyevin aksiyaya getməsin deməyi adı altında Elmara başlıqlı bir video var. Xahiş edirəm efir rejissorumuz onu versin. Qurbanın aksiyaya getməsin deməyi Elmara. Elmarın oraya gəlməsini istəmirəm ancaq ona görə ki, onun haqqında cinayət işi var. Yəni onu bəhanə edib, saxlayıb tuta bilərlər, neyinə bilərlər. Ona görə gəlməsə yaxşıdır. Ümumiyyətlə, Elmarın bu prosesdən kənədə durması məsləhətdir. Əlaqə deyəsən, kəsildi. Efir rejissorumuz əgər alınsa, bir də verər, bizə işarə eləyər. Alınmasa, eybi yoxdur, biz fikrimizə davam edək. Bəli, orada sizə özü deyir ki, siz aksiyaya getməyin. Çünki bəli, deyir, siz aksiyaya qoçsun, açıq cinayət, üstündə açıq bir cinayət. Amma ananız gedir o, orada işarə. Anam, əlbəttə, anam özdəki çıxışları, gözəl çıxışları var. Bilirsiniz, bəli, anam bilirsiniz ki, uzun illər Azərbaycan ordusunda bir tarix müəlliməsi kimi hərbiçilərimizin yetişməsində Heydər Əliyevin Azərbaycan Ali Ərəb Məktəbində, o cümlədən Cəmşid Naxçıvanskada liseydə, hərbi liseydə dərs deyib, tədris edib, tarix dərsini. Onu da çıxardılar. Onun bugün tələbələri, bəli, polkovnik hərbi rütbəsində olanlar da var, polkovnik leytenantlar da var. Yəni, buyurun, gedib efirə gedib. Gedib mi? Gedib, mən səhv elədim, özür istəyirəm. Gedib efirə gedib, dinlədə izlədim. Bəli, bundan sonra tam qısaca deyim, nələr baş verir? Əziz xalqım, bir gün anam mənə zəng edir və bildirir ki, mənə artıq məktub vermə mərasimindən, belə deyim, 2-3 gün keçib, 3-4 gün mü, ya 2-3 gün mü, bir qadın zəng eləyir, Azərbaycanın Xilası adlı partiyanın üzvü olduğu bildirir və artıq bu məktub verməklə bağlı tez bir qısa bir zamanda yenidən prezident aparatının qarşısına mitinqlərə hazırlaşırıq, deyir. Nə bilim, siz savadlısınız, yaxşı nitq qabiliyyətiniz var, hazırlaşmalısınız, nitq söyləməlisiniz. Belə-belə danışırmış. Anam da qayıt deyib, bir dəyənə görürüm, ay xanım, siz nə danışırsınız? Birincisi, mənim oğlum hərbiçi, ehtiyatda olan zabit, özü qazi. Mən başa düşmədim, bura partizat qurmağa gəlmişəm, yaxud iqtişaş törətməyə gəlmişəm, yoxsa ikinci də ki, verdiyimiz o dediyin məktublardan axı hələ, belə deyək, 3-4 gündür, 3-4 günə nə cavab ola bilər ki? Və bu məsələni anam mənə deyəndə artıq mən həqiqətən də şübhələrimin doğrulduğunu hiss etməyə başlayıram. Və belə deyim, mənim bu günə kimi Qurban Məmmədovdan yeganə, belə deyim, sözümüzün üstə düşməməyi birbaşa ölkə başçıma etdiyi təhqirlər olub.
Yani bunun hiçbir işe aparılmaya hiçbir alakası yoktur. Düzdür mü? Hatta defalar olup zeng getir demişim ki. Sizin şahsi düşünceniz. Bel. Kurban Bey demişim. Bakın, benim bir dostum zeng gelir, deyir komandir, size kömek etmek istedim. Deyir neyi? Deyir istedim ki seni, belə deyim, bu verilişi paylaşam. Ama verilişin adı imkan vermir mən o verilişi paylaşım. Gəlin həqiqətən fikirləşək. Həqiqətən düz deyir də. Yəni efir bizim efirdir. Tərtəri faciəsi. Ama efirin adı elə bir tərzdə yazılıb ki, onu paylaşmağa heç kimiz cəsarət etmir. Burada nə var başa düşülməməsi? Düzdür mü? Və belə və nələr baş verir? Əsas bu kanallara qarşı olan münasibət. Mən elə bax orada yaxşı gəldi kanallara qarşı. Orada bizim sırf dəyərli izləyicilərimiz, bizim bilirsiniz də, biz Azərbaycanın ən böyük ilk internet televiziyasıyıq. 1 milyon abunəmiz var. Yəni biz ölkədə 20 min insanın 20 min dəfə problemini işıqlandırmışıq və orada açıq efirdə səsləndik ki, Fatimə xanıma, Qurban Məmmədov sual ünvanladı ki, sən Elmar Allahverdiyevin Kanal 13 televiziyasına çıxması üçün nə qədər pul vermişsən? Bax, bu açıq suallar səsləndi. Ona görə də mən istəyirəm ki, bax, siz bu məsələyə aydınlıq gətirəsiniz. Yox, mən bir söz deyim. Buyurun. O deyirəm, 22-ci əsrə ki, biz çıxdıq. Aha. 22-ci əsrə çıxan kimi, yəni həqiqətən 22-ci əsr sırf bu Azərfredomun, bax, bu ölkənin daxilində hələ heç bir, deyərdim ki, tam tanınmamışdır. Baxışı. Bildiniz nə demək istəyirəm? Bir ikinci də ki, 22-ci əsrin bax qəfil elə bir partlayışı efirin. Və sizin marağınız və bizə özür istəyirəm, özdə xanım idi sizdən. Zəng etdi mənə, bəs Kanal 13-dən olduğunu bildirdi. Bəs çox xoş olardı sizdən müsahibə götürməyimiz, bu tərtər hadisəsini işıqlandırmamız. Yəni bu tam real deyəcəm. Mənim özümə zəng olunub. Hətta bəlkə də bilmirəm, WhatsApp yazmaları durur, yad silmişəm, amma WhatsApp-ma yazdı. Və belə-belə biz gün təyin olundu, yer təyin olundu və o çəkiliş ortaya çıxdı və bu gündə ən öndə olan baxış sayında, bəli, Kanal 13-dür. Bugün bizlərin. Ardınca Space televiziyasının səhər proqramına, belə deyim sizə, zəfərlə bağlı. Bir döyüşçü başka kimi. Başqa bir mövzuda. Bəli, zəfərlə bağlı. Bir döyüşçü kimi çıxışım oldu. Hətta onu mən Qurban bəyin özündən deyəndə dedi bir dənə siman görünsü bəsdir. Təsəvvür edin. Bu kanalların, bax belə olandan sonra münasibət, yenə deyirəm, gedən efirlərdəki atmaca sözlər, bunu hər halda xalqımızın insanları ki, kimlər ki mənə yazırdı. Və əlaxüsusda bu oldu nə? Belə deyim, bu qrupda, bizim bu tərtər qrupunda artıq mən bu gördüklərim haqda bir də yadızdadır mı? Mən bir dəfə qəfil efirə qoşuldum, mən qoşulan kimdə çıxdım. Məni çıxartdı efirdən. Niyə? Nə səbəbə? Qurban Məmmədov. Və belə bir mesaj yazdı arxa, pərdə arxasında ki, mən bugün tək olacam dedi, yəni efiri tək aparacam. Heç kimi qoşma. Moderatora yazdı və ondan sonra mənim öz WhatsApp-ıma yazdı, təsəvvür edin. Və bu ərəfələrdə də yenə də deyirəm, həm bu reklam söhbətləri, həm bu əfsanəvi, nə bilim, əməl, deyiliş söhbətləri, həm bu çağrı söhbətlərinə, dövlətə qarşı işlərdə, siyasi yöntəmlərdə mən buradan tam səmimi deyəcəm, həmişə Qurban bəyə tərəf olmuşam, yəni əks olmuşam. Yəni bir daha deyirəm, mən artıq gözüm görürsə ki, bu adam artıq mən bir kişi kimi, nə bilim, tərtəmiz bu işi araşdıracam deyirsə, amma reallıq başqa şeydirsə, necə deyə bilərəm, mən bunu necə qəbul edərəm? Edə bilmərəm axı. Yəni, bir də ən əsası, mənim efirimdə gedən, mən gözüm görə ki, o yalandır, xalqa yalan deyilir, mən orada ola bilmərəm. Mən xalqımı aldada bilmərəm. Elmar bəy, mən bir söz deyim sizə, bax, Tərtərdə işkəncə görən siz. Bəni. Və sizin timsalınızda dizərzələr çəkənlər.
Bunu sadəcə olaraq Qurban Məmmədovun verilişində danışan siz olmuşsunuz və bütün hamıda, mən bunu şəxsən bir vətəndaş kimi deyirəm ki, Qurban Məmmədovun Azər Freedom fəaliyyəti sırf bu tərtər işində zərər çəkənlərin orada danışmasından sonra belə deyək də, ölkədə tanınmağa başlayıb. İndi sizə qarşı olan bu münasibət niyə görə Qurban Məmmədova münasibətdə müəyyən olunur ki? İndi bəyəm digər tərtər işində ziyan çəkənlər sizə qarşımı çıxıbdı, onlar da sizin müsatqın olduğunuzu düşünürlər, siz bu işi dağıtmaqda ittiham edirlər, yoxsa təkcə Qurban Məmmədovdur bunu deyə. Bax, bunlar hamısı bizim tərtərimizi maraqlandıran suallardır. Bilirsiniz, baxın, mən bilirsiniz, o zərər çəkən qrupunda biz iki nəfərik, Elnurla mən kəşfiyyatçıyıq. Bizim həqiqətən xidmətdə də həm xidmətə yanaşmamız, həm həyatı yanaşmamız tam fərqlidir. Düzdürmü? Evet. Amma burada gizli nə məqam var ki, Qurban Məmmədov məndən şübhə edə bilər? Sual edirəm. Nə gizli? Bax, bu dedikləri bir-bir mən göstərirəmmi ki, nətər olub, evet. Necə olub? Düzdürmü? İndi, baxın, nələr baş verdi bizdə? Bax, yenə də deyirəm, bu efirlərdən atılan sözlər. Bu, o arada, bəli, pul məsələsi. Namiq Mustafayevin, nə bilim, xaricdən bir qadın tərəfindən mesaj yazılması ki, dəstəklər qrupundan vadə nəyə sizlərə bu qədər pul göndərmişik. Təsəvvür edin, bu məsələlərin, bax, belə ortalıqda gəzməyi, mən Rəvanə Bacıyazan getmişəm, yəni ona bildirmişəm ki, Namiq qardaş belə bir söz deyir, sənin xəbərin varmı bundan? Qayıtıb bir başa ki, bəs Elmar qardaş, Rəvanə... Siz olmazmı ki, elə birbaşa Valide xanımın özünə zəng eləyəsiniz ki, Namiq belə bir söz deyil. Bax, orada yox, bilirsiniz, açıq, qoy bir söz deyil. Məqamda, qoy bir söz deyil. Hə, o da gözəl sualdır. Bayaq o efirdə, bayaq maşında Qurban bəyin aramda çəkilişi gördünüz mü? Bəli, gördüm. Mən artıq son vaxtda seriydim ki, sanki məni Valide anayla hansısa qüvvə daim üzə qoyurdu. Mən bunu istəyirəm bayaqdan demək. Anlayırsınız mı? İkincisi də ki, artıq mən bunları dediklərimi görürəmsə, hamı da bilir ki, mən susmayacağım. Mən deyəcəm bunu çıxıb. Mən susmayacağım. Bugün ay Lexus sürdü, ay pul belə getdi. Ay qardaş, sən ən ucuz bir söhbətlərdir, ayıbdır. Mən maşını 2011-ci ildən sürürəm. Bundan da xidmətdə bahalı maşınlarım o. Yəni, bunu bugün xalqa elə bir təqdimat aparılır ki, sanki xalqın puluna zor almışam mən bu maşını. Başa düşürsünüz mü? Yəni, bu olmaz axı. İkincisi də görün, nə deyirəm, bu kommunal məsələsinə görə mən bu adamın özünə demişəm bu sözü ki, yəni, mənə yazır axamı ki, komandir, ehtiyac olsa utanma ya, ölməmişikdir. Yəni, oğullara mən bu məktubu yazıram, atıram. Və Qurban bəydən mənə cavab gəlir ki, bir neçə gündən sonra sənin bu addımını pis qarşılayıblar. Baxın, buyurun. Deyirəm, nə məsələdir? Pis qarşılayıblar. Mənim axı telefonda yenə də deyirəm, qardaş yazılı bu adam. Xahiş edirəm, nömrəsini atın. Mən onu telefondan silim. Olar ki, nə baxsın, narahat etmiş olaram onu. Mən nəyə var? Düzünü etiraf etməyi sevən biriyəm, əzizim. Yalandan deyim, yox, belə olmayıb. Ya, yox, belə olmayıb. Niyə? Bu günlərim, baxın, problemin yaranması, səbəbləri bir daha deyirəm. Və ən əsas buraxılmış ən incə səhv. Yarandı, dediyim kimi. Söz atmalar artıq mənə zəhlər gəlir ki, hətta mənə deyən oldu ki, komandir, nəsə elə bil, hiss edirəm Qurban bəy sənlə, nəsə elə bil, savaşacaq. Hətta belə. Sual verəm, qardaş, niyə? Nə üçün? Təsəvvür edin. Neynəmişəm ki, mən Qurban bəy? Amma son günlər mən boynumu alıram. Bu gedən gedişat, bu dediyim efir adları, bu dediyim efirdəki müzakirələr, qardaş, nə mənim yolumda deyil, nə mənim bildiyim bir şey deyil. O nə deyil, siyasətə girim ortaya, bilmədiyim şeydir, mənim orada nə işim var? Hə? Siz də ki, mən hətta söz atır dəfələrlə ki, Qurban bəy qruplarda atıb ki, da siz Azərbaycan kanallarında işinizə davam edin. Artıq mən hiss edirəm, axı ki, bu adam sanki elə bir qıskancılanır. Qıskancır. Təsəvvür edin, qıskanır artıq bizim. Mən başa düşmürəm. Əgər sən Qurban bəy, bunu tərtər cinayətini açmaq istəyirsənsə, bizim Azərbaycan efirində çıxıb söylədiklərimiz sizin efirə dediklərimizdən yanlışdırmı?
Başka bir şey mi danışıram ben orada yoksa? Size de sualım. Başka şey mi danışıram? Kanal 13'te başka şey mi danıştım çıktım? Ha, başınıza gelen hadiselerden. Ay yaşa. Düzdür mü? Bu daha da bizim işimizi neyin emel? Cüzlendirmeli, sevindirmeli. Ve gelir ne baş verir? Azerbaycan devletinin resmi kaydada bu işin baş prokurorluq devlet təhlükəs xidməti tarafından bakılması. Ve ne hissedirsiniz? Qurban Bey. Bir ümid yaranır. Həmin gündən, bəli, baş prokurorluq tutur söyüş ateşinə, təhkir ateşinə, belə deyək. Kamran Əliyevi, sən satqınsan deyilir. Azərbaycan dövləti bu hakimiyyət devrilməyincə bu tərtəşinə baxılmayacaq deyir. Və mənim burada bir sualım çıxır. Əgər baxılmayacaqdırsa, əgər söyləcəkdirsə, sual edirəm Qurban Bey, niyə bizə ora məktub verdirirdin? Nə idi məqsəd? Yaxud bugün deyir, düz baxılmır, bir iki nəfər hədir, yaxşı deyir, bir iki nəfər pis, üzr istəyirəm. İndi bu qərəzli çıxmasın, Elmar Bey, bəli, o izah edir ki, bu bəli, baş prokurorluq, dövlət təhlükəsizlik xidməti və daxili işlər nazirinin yaydığı bircə bəyanatda orada mən o izah edir. O deyir ki, bunlar bu işi araşdırmaq istəmirlər, bunu əsas götürür. Yəni o qoy bir anlaşılmasın ki, biz bir tərəfli burada qurban olmaq. Nəyi araşdırmaq istəmir, başışmadan? O deyir ki, məsələn, o bəyanatdakı bəndlər hər bir bəndi hüquqi olaraq oxuyur və açıqlamasını verir. Xalqa da bir açıqlama verir ki, ay cəmaat, burada fikir yayındırmaqdır, arxain salmaqdır, bunlar araşdırmayacaqlar. İndi onun da arqumenti bundan ibarətdir. Mən buna görə deyirəm ki, qoy bir tərəfli anlaşılmasın. Yaxşı, sualım yenə də qüvvədə, üzr istəyirəm. Bilirdin ki, aydınlaşdırmayacaqlar, bilirdin ki, baxmayacaq. Bizi niyə yorurdun? O anaları, o bacıları, o rayondan bura nəyə gətirdin? Bəli, açıq suallar. Tam səmini də danışaq. Düzdürmü? Və hər kəs bir dəfə olub. Yəni, Vaqif qardaşım həbsdən çıxan günü mən orada istintaqda olmuşam. Səhər, tezdən, axşam, ən çox 9-10 saat belə deyim. Şəxsən, bayaq nə dedim? Mənim tərtər faciəsindən gətirən əsas amillərdən biri, bəli, aprel döyüşlərində olan hadisələrdir. Yəni, o gördüyüm, sırf mənə qarşı atılmış arxadan tankımız, günün günorta vaxt düşmənə keç əmrimiz, yaxud erməni başı ilə erməni qarşısına çıxarılmağım. Düzdürmü? Məsələn, mən ilk dəfə də görürdüm ki, məndən ifadəni oradan alırlar. Məsəl üçün. Yaxud, indi istintaqdır da çox şeylər deyəmirəm, amma mən pisdirsə, yaxud yaxşıdırsa, mən çıxıb onun əksini necə deyə bilərəm. Allahsız danışmaq olarmı? Yaxud orada bir dəfə ifadə verməklə kim deyə bilər ki, bu istintaq ya düz gedəcək, ya səhv gedəcək? Biz onun axırını mı gördük, səhv gedir? Ha? Dinmədik, yoxsa... Əzizim, bir dəfə istintaq, bir dəfə ifadə verməklə biz heç kimə deyə bilmərik. Düz başa düşün. Yox, artıq burada başqa məqamlar, başqa bir fikirlər varsa, bu tam başqa bir şey. Və bununla nə olur? Necə ki, bugün o bəli, necə ki, bax o mənim Babək dostuma ki, deyir orada Elmarla təklikdə sorub, quraqda olan söz-söhbətlər mən danmıram, olur. Niyə? Artıq mən əgər bu işdə bir təhlükə hiss edirəmsə və gözümün qabağında mənim zabit yoldaşım heç nədə gedir, narkotik deyirlər, nə deyir? Bugün hələ bilmirik o nədir. Bilirsiniz nə deməkdir? Mən bunu görürəmsə, üzr istəyirəm. Mən sizcə razı olaram mı? Mən orada hansısa ana, bacı, yaxud o işkəncə görənlər kimsə əli qolu qandallansın. Bir komandir ki, mən razı olaram. O komandir ki, mən Qurban bəyə dedim bunu, gözüm gördü ki, əskərimi ölümə göndərirlər. Onu qoymadım. Özüm çıxdım ora. Amma sən Qurban Məmmədov gətdin onun adını qoydun ki, qazanc əldə etdin sən. Onun üçün elədin onu. Nəysə, bunu da qoyaq qırağa. Və nələr baş verir? Əzizlərim, baxın. Və bəli, bu tərtər qrupuna dərhal mən söhbət açıram. Necə açıram? Bu Namiqin iddialarından sonra. Ay so, bax onu verin zəhmət olmasa. Çünki artıq efirdə bildirdi ki, güya o mənim pul davamdır, güya mən etmişəm onu. Amma bir daha da faktdır ki, baxın kim edib onu. Mən əslində orada
bütün baştan her şeye ses atmışam, durur orada. Bu 24 dəqiqəlik səsi deyirsiniz. Yox, yazını. Qurban bəyin birinci ilk bizə cavab olan yazı, mesaj yazısı və orada dedim. Hə, pul söhbətinə cavab verir. Bəli. Mən efir rejissorumuzdan xahiş edirəm, onu səssizdə ona görə də siz danışa-danışa verə bilər, yəni problem deyil. Və orada etiraf edir ki, bəli, Namiq bəyin təklifini, yəni qəbul edirəm. Qurbanın qrupda Namiqin pul söhbətinə cavab verir. Bəli. Qarşılıqlı video materialdır. Elmar bəy danışa-danışa onu da efir rejissorumuzdan xahiş edirəm, kənarda versin. Buyurun, davam edin. Və mən orada nə edirəm? Bütün bu günə kimi olan, bax bu sizdə danışdığım hadisələri danışıram. Və qısa konkret Qurban bəyə sual edirəm. Bu gün mənim gördüklərim, hiss etdiklərim nə deməkdir? Yəni biz belə danışmamışdıq. Və demək ki, bu günə kimi, belə deyim də o, deyirdim, efirdən söz atmalar, nə bilim, siz demə artıq bu 7 dekab necə ki, Şahverdiyə deyə çıxdı efirdə, deyə onun mən and olsun tək Allah xəbərim olmayıb ki, yəni belə fikirlər yaranıb, ay Elmar, nə bilim, satılıb, ay Elmar Namiqlə nə eləyib. Əzizlərim, boşa düşmədim mən. Mən o ölümü görüb, o ölümə dözüb, bugün onlara əyilməyən bir zabit, sizcə bugün öz haqq yolunda kiməsə əyildinmi sanırsınız? Yəni insanı, mənim o gün çox-çox üzr istəyirəm, bir də Azərbaycan xalqından ki, mən Azərfiredoma o əsəbdə, yəni özümü saxlaya bilmədim, indi açıcı danışacağım onları da ki, nədən oldu, niyə oldu? Mən bəlkə də ölmüşdüm. Düz başa düşün, biz hərbiçiyik, biz siyasətçi deyilik. Amma mənim görürəm artıq, hiss edirəm ki, burada artıq təhlükə iyi gəlir. Düz başa düşün, mən burada kiminsə öz maraqlarının qurbanı və yaxud istifadə olunasın, həm nə isə ola bilmərəm. Başa düşün məni. Mən insanın ağzından çıxan bir kəlmə sözünə inanmışam. Başa düşürsünüzmü? Amma bugün nələr baş verir? Mən bunları etiraf etmişəm. Və bugün indi inşallah ki, sübutlar var. Hər bir səslərimi qoyacaqsınız. Görəcək bütün xalqım ki, həqiqətən İlmarın davası nə olub? Dava deyəndə belə çıxmasın. Qurban bəy elə bir cavablar verdi bizə. Mən özünə də dəfə dedim, Qurban bəy, nəsə olanda biz müzakirə edə bilmərik demək ki. Bu pul məsələsində məsələdir, ona gələcək. Pul məsələsində deyirəm, o Namiqə olan mesaj məsələsi. Və Namiq də qısa konkret orada bilsin nə dedi. Yəni dedi ki, yəni bugünə kimi ailə deyiriksə, nə var, qoy ortada olsun. Əgər zərər çəkənə göndərilən pul gəlirsə, niyə biz zərər çəkənə bu çatmır? Yəni, belə deyim, o xəstəyə çatmır. O yol pulu ona çatmır. Görürsünüz, yol pulu deyilib istənilən pul Valide ana mesajında göstərilir ki, Qurban bəy deyir, heç bir yol pulu vermək olmaz. Başa düşmürəm, onda bu xalqdan bunu niyə istəyirsiniz? Sual. Düzdürmü? Ona görə, əzəl xalqım, bir daha deyirəm, mən orada düzdür, artıq baxdım ki, mənə qarşı absurd ləkələr atılmağa başlayır qrupda. Qurban Məhmədov tərəfindən çox böyük, bəlkə 2 gün orada böyük söhbətlər gedir. Mənim hətta səsimə kimi batmışdı mənim səsim. Burada onun qrupda sizin haqqınıza dediyi fikirlər var. Bir dəqiqə 29 saniyə fikirlər. Onu fikirlər var, bəli, mənim də fikirlərim var. Yəni, istəyirsiniz təqdim edin ki, xalqın boyu həqiqət eşitsin. Yəni, şəkilləri də göstərilsin ki, bəli, qrupda olan söhbətlərdir. Əvvəl Elmar Allahverdiyev haqqında tərtər qrupda dedikləri, Elmar haqqında qrupda dediyi səslər adı altında. Onu zəhmət olmasa efir rejissorunuz versin. Qurbanın Elmar haqqında qrupda dediyi səslər başlıqlı video materialı. Başa düşmədim, nə oyun, nə şey eləmək, kimi oynamaq izadır. Bizlə oynamaq istəyən hələ ki, sizsiniz, ey Qurban bəy. Bu deyil, faktlar ortada. Qoyuruq, bayaqdan sual verir, cavab tapa bilmirik. Prezidentlə də bağlı, bəli, bizim aramızda danışıq olub. Olmuyubsa deyil, olmuyub. Amma Allahla danışın.
Olub, siz mənə səs attınız ki, mənə prezident tərif elədiyi və görə mənə zəhlər gəlir. Mən də dedim ki, sizə niyə zəhv vururlar ki? Mənim növrəm bilmirlər ki, siz niyə narahat edirlər, mənə desinlər sözünü. Bu bir. Düzdürmü? İkincisi, əgər belə problemdirsə, siz bilirsiniz ki, telefonum mənim izlənir. Siz ona səsi mənə atırsınız. Bilmirsiniz ki, sabah gəlir İlman Quranı atırsa, demək ki, sən qurban deyənlər danışırsan. Mən nə cavab verəcəm onda? Hə, Qurban bəy? Aydındır artıq, aydındır. Uca keçmişsiniz çox gözəl bir metodlara. Hər şey yolunu tutacaq. Mən heç nə dala çəkilmirəm, duran da deyiləm. Cavab gözləyirəm hər şeyə. Belə bir söz dedim, bütün bunu zərər çəkənlər görüb, heç desələr, bacarırlarsa çıxıb etiraf edərlər. Yenə deyirəm, biz Azərbaycan xalqının nümayəndələriyik. Fərqimiz odur ki, əskər, gizir, zabit. Amma bir amalımız var, vətənimizə, xalqımıza sadiq olacaq. Düzdürmü? Dəfələrlə o Azərfrodomda suallar olmanda ki, Prezident, ay sən zabit. Mən nə demişəm, qardaş? Prezidentimi kim seçir? Mənim xalqım. Mənim işim nədir? Vəzifəm nədir? Sizlərə sadiq olmaq. Düzmü? Amma mən xalqın övladı qarşısında mənim ali baş komandanıma, mənim prezidentimə deyək, xalqıma deyək, kimsə hansısa bir addım atsa, mən sakit mi durarım sizcə? Hə? Və burada isə nə görürəm? Bəli, mənim valide ana bilirsiniz ki, evdar qadın olub, bu adam diliyinə etiraf edir ki, bu uzun illər evdar xanım olub, düzdür mü? Yəni, nəzərə alın ki, bu adam döyür deyil, döymədiyi qapı qalmıyor. Mən razıyam, bütün hər şey inamı da deyib, etibarı da deyib, başa düşsünüz mü? Amma, yaxşı, deyək, valide xanım belə olub, bəs bizə nə olub? Mən bugün... Valdə anaya, məsələn, o kart hesabı pul məsələsi varsa, sual verirəm, valdə ana niyə süpürgəsi işləyir? Hə? Niyə? Yaxud, bugün bizi artıq üzə gətirən bu günə kimi demək ki, aramızda söz-söhbət yaradanlar artıq mənə tam olaraq aşkardır. Yəni, bir dənə bir şey deyəcəm ki, Azərbaycan anasının, bacısının, gəlininin qədrini bilməyən qardaşım, bizim heç birimizin qədrin biləsi deyil. Bunu yadınızda saxlayın. Mən bu gedən oyunlardan, məsələn, mən nə inədim? Nə dedim ki? Dedim, yəni, bu insanlar, əgər siyasidirsə mövqeyiniz, bu insanları o mövqeyizlə alət etməyə çalışmayın. Etməyin. Bu olmaz. Biz başdan danışmamışdıq belə. Biz danışmışdıq. Bir daha deyirəm, haqsızlıq görən biz. Bunu yaşayan biz. Düzdür mü? Bəli. Xeyirdir mi bundan sonra biz yenə də zülüm çəkək? Amma o danışıqlarda artıq Qurban bəy etiraf elədi ki, qandal da görə bilərsiniz, qolunuz da burula bilər, nə bilim nə də ola bilər. Mən artıq bu adamın açıqcasına öz mövqeyini qoyduğunu ortaya, hətta belə bir söz işlətdi ki, artıq mən, yəni, güya bugünə kimi bu öz yolunda gəlib, bugün artıq tərtər faciəsi mənim öz siyasi yolumda birləşdiyi üçün Tətər faciəsini bir silah kimi hakimiyyətə, dövlətə qarşı istifadə edəcəm. Bu nə deməkdir? Bunu açıq dedisiniz. Bəli, bəli. Yəni, bu adam artıq öz mövqeyini qoydu. Və xatırladım ki, dəfələrlə efirlərdə nə olub? Azərbaycan Suriya dedi, nə dedi? Ona dönsə də bu yoldan geri durmayacaq. Bu söhbətlər bəzən efirlərdə atılıb. Və mən nə dedim? Və mən bugün, bəli, bu ailənin dağılmağını istəyən, bunu qıraqdan durub
daim izleyen düşmənin əlinə silah verməmək, buradakı insanların əziyyətini yerə vurmamaq üçün, günahkaram deyə deyil, yenə dediyim kimi sadaladıqlarım üçün, mən çəkilirəm kənara, düzdür, fəaliyyətim yenə də Azərbaycan filanına çıxacağım, real, yəni biz orada, bizim Azərbaycan da bu zərər çəkənlərin danışığı heç biri yalan ola bilməz, başımıza gətiriləndir, düzdür, Qurban Məmmədlə kimsə demir sənin əziyyətin yoxdur, mən demişəm onu, ən böyük əziyyət sənindir və orada bir səs də deyirəm ki, Qurban Məmmədov, gəl bunu elə birinci tutduğun mövqe ilə də get. Qardaş, bunu çıxart. Nəyə deyirsiniz? Aşkara, qalib olaq, elə xalqın tarixinə tarix kimi düşək də. Bundan şərəfli, bundan gözəl kişilik olarmı? Hə? Bir Azərbaycan, bir dövlətin siz elə bir ordunun təmizləməsində bizim, bax, bu ailənin əli rolu var. Tarix sizcə budur, yoxsa... Bu acı çəkmiş, acı görmüş insanların acısından istifadə edib, kimisə Çində bilmirəm, vallah bilmirəm, bilərəkdən oldu, bilmərəkdən oldu. Yəni, odursa, mən burada yoxam. Mən əlimi Qurani kərimə qoydum, ora səs attım, video çəkiş attım o qrupa. Ki, bugünə kimi nə satılmaq, nə danışırsınız siz, niyə belə eləyirsiniz siz, məqsədiniz nədir sizin? Yəni, məni bugün... Qırmaq istəyən, alçatmaq istəyən, tam asusda deyəcəm, Hikmət Həsənov var olub, Xanlar Vəliyevlər olub. Başa düşürsünüz? Bu gündə hesab edirsiniz, davam edin. Əlbəttə ki, mən bir nömrə əyilməyən, qırılmayan, belə deyərim, şahidəm bu işdə. Başa düşürsünüzmü? Artıq bugün, baxın, Qurban Məmmədovun etdiyi bu adım, özü də harada xalqın qarşısında, gəlin indi o hissəsini danışacam, amma istəyərdim ki, baxın, mən Orada 6 dəqiqə olub səslər. O istəyir ki, sizi üzr istəyəsiniz ondan, o məsələ. Onu da danışacağım, bəli. Bax, bu səslər ki, var, bax, qrupda olub, yenə də mən o xalqıma bütün səsləri təqdim edə bilərəm. Amma o pul məsələsi, anamıza hörmətsizlik məsələsi, bilirsiniz? Bir daha deyirəm, mən valideynə həmişə demişəm ki, valla mən sənin yanındayım. Yenə deyirəm, o ananı başa düşürəm, o qədər qapı döyüb, əlatsız qalıb, köməksiz qalıb, inan iradəsi itib. Amma o demək deyil ki, valide anam bu günlərin məsələ üçün Azərbaycanın qeyrətli hansısa bir oğlu ilə ananı üz-üzə qoymaq, qardaşı qardaşla üz-üzə qoymaq, bacını qardaşla üz-üzə qoymaq. Ay qardaş, biz cinayət araşdırırıq, yoxsa bir-birimizi izləyirik, yoxsa mırmında söz-söhbətlər aparıb gətiririk. Ay, sən filan yerdən ətir aldın, sən filan yerdən nə bilim neynədin? Ay, kişiyik biz qardaş, kişi, sənin mənim özəl həyatım, şəxsi həyatım. Bu cür tərtər cinayətindən nə aidiyyatı var? Nə aidiyyatı var axı? Bugün, məsəl üçün, Qurban bəyin atdığı anama səs ki, bunun, xaç edirəm, verəs seyfirə qoy, xalq deşisin onu ki, anama atdığı səs ki, nə bilim, bunun yaş deyir, nə deyir, həyat yaşayır Şəkidə, Bakıda, mən anlamıram. Bu nə deməkdir? Bu nə olan şeydir? Vabşi, sizin məqsəd niyyətiniz nədir? Siz düşünürsünüz ki, bax, bu belə Qara ləkə kampaniyaları aparmaqla bir kəşfiyyat komandirini geri mi otusturmağa düşünürsünüz? Yaxud düşünürsünüzsə ki, mən sizin yolunuzda maniyəyəmsə, siz hansısa bir işi görməksinizsə və bugün ona görə mənə qara ləkə atırsınızsə və mən bugün bax o qrupda olan hər kəsə deyirəm ki, əzizlərim, hər şey sizin gözünün qabağında baş verir. Hə deyirsinizsə, mən çəkilirəm qırağa, siz hə deyin, keçin gedin. Mən efir rejissorumuzdan xahiş edirəm ki, Qurbanın Elmarın anasına atdığı səs başlıqlı video materialı versin efirə. Orada o səsdə Elmar haqqında fikirlər səsləndirir. Buyurun, izləyək. İndi deyəcəm o da nə üçün? Atdığımız o qarışlar, şey dövlət nifrinlər o ki var. Hüzrə xanım, vallaha billaha yanlış yoldasınız. Siz yox, övladınız yanlış yoldadır. Həyat tərzi tamamilə yanlışdır. Çox bayağı bir həyat tərzi var. Belə əxlaqdan uzaq həyat tərzi var, onu biləsiniz. Ola bilsin, siz ana kimi xəbəriniz yoxdur, amma mən onun həyat tərzindən Şəkidən, Bakıdan belə xəbər tuturam. O atdığı addımda bu hərəkətdə biz bu zərə çəkmişlərin marağına qarşı mənə şəxsən hələ də məlum deyil, çatmış ki, niyə bunu eləyir o? Nə aid olmaq istəyir, belə düşmədim mi?
Ne etdik? Sözün dedi. Kutad getir getir işin dalancı yesin de. Da gəlir burada bu zərəçəymişləri belə ay nə bilim siz sizdən istifadə edirlər. Sizdə nə edirlər? Cəmaat bəyəm özün tanımır. Bəyəm Elmar ol mənə qədər zərəçəymişdə bilmirdilər ki qurban kimdir. Hər şey xalqın gözü qabağında baş verir. Ayıb verəcəklər. Uşağı da başa salan sadəcə olaraq. Bəli, dəyərli izləyicilərimiz, biz növbəti audio faktı dinlədik birlikdə, izlədik. Sizin məqsəd nə olar? Yəni, sizin ağzınıza belə bir təşkil verməkdir. Bu günlərin, bununla bir söz deyim. O 23-cü tarixi ki, o efir xalqa verildi. Mən axşam saat 7-yə işləmiş, yəni həmən günü. Mən 24 dəqiqə 30 saniyəlik bir səs yazı qrupa atmışam və xahiş edirəm, inşallah sonda onu verərsiniz. Və mən o qədər əsəbi idim ki, yəni üzü gözü görə-görə üstümə gəlmək, yəni Qarabağ belə absurd, iyrənc söz, söhbətlər. Bilirsiniz nə tərdə, bir də deyirəm, bax görürsünüz, anaya dediyi söz nə həyat yaşayır, nə bilim, nə inir. Mən başa düşmürəm. Bir daha deyirəm, əgər mən bu həyat yaşayan idimsə, əgər mən pis adam idimsə, əgər necə ki bu xalq inandırırsam, bugün zərər çəkən pulu yiyən idimsə, halbuki dilimlə deyirəm, zərər çəkən puludursa, bir dənə fakt qoy mənə ortaya ki, sən Elmara yazmışsan ki, məsələn, apar bunu, nə bilim, əliyə 300 manat ona satasın zərər çəkənə, ver. Mən apar, verməmişə deyirəm, vermədim. Yaxud, apar, filan kəsə o puldan apar, filan kəsə ver. Yaxud səs yazısı varsa, qoyun efirə xoş edirəm. Görüm, bu harada zərər çəkənlər üçün yığılan pul olub. Bildiniz mi? Başa düşsünüz nə demək istəyirəm? Yəni, elə bir şeylərlə məni, əl çirki deyilən bu pulla, elə bir şeylə, iyrənc bir şeylə məni bu situasiya vəziyyətə saldı ki, bəli, mən bir daha deyirəm, mən xalqımdan onun bir qazisi kimi o pulu istəmişəm. Səbəbində dedim, mənim bugün həyatımda, bax bugün bu görülənlər də hər bir şey təhlükədə düşdü. Təhlükə olsun da biz təhlükə həyatını yaşayan ömrü bu elə olmuşuq. Söz bu təhlükə deyil. Ama, bilirsiniz, bir var haqlı, bir var haqsız mən atılanmadım. Mən orada bir dənə söz işlətdim. Yenə deyirəm, bəlkə də Allah saxladı ki, mən 2-3 günü ölmədim əsəbdən. Yəni, mən heç vaxt elə şey götürə bilmirəm. Dedim ki, əgər efirə çıxıb Elmar adı çəkəcəksənsə, bunu efirə təqdim etməsən, ən namussuz adamsan, dedim. Baxın. Və Qurana əl basıb atdım ora ki, mən kimsəyə satılmamışam. Ya bundan sonraki, görürsün söz deyir, çıxdığın sözü dedin, şurada çəkil qurağa da. Yəni belə bunu qıraqdan gəlib sabah danışmaq istəyən görmürmü? Ki demək ki, orada bir iki kəlmə söz dedin, üzr istəyirəm, istifadə olmuşum, toluyurlar səni qırağa, eləmi? Bu beləmi çıxır? Və Qurban Məmmədovun atdığı addım nə? Və bəli, o 24 dəqiqə 30 saniyə inşallah xalq qulasında görəcək ki, mən dəfələrlə deyirəm ki, bu gün susmağımın səbəbi mənim günahsız, günahkar olduğum deyil. Bax, yenə deyirəm, düşmənə silah verməmək. İkincisi, bu insanların əziyyətini yerə qoymamaq. Üçüncüsü də, bax, bu sizə inanan xalqı sonunda qalibiyyətlə sevindirmək. Amma mən bu xalqını Allahdan deyiləm. Nə bu xalqa çıxıb yanlış fikir söyləyən deyiləm. İnşallah səsi görəndə hamı bəlli olacaq. Və bundan sonra indi mən bugün, bax, o anama atılan səs və iki gündür mənə olunan təziklər və xatırlayırsınızsə, Fatıma xanım efirdə olanda Yaşar adlı Amerikadan zəng gəlir. Maraqlıdır, bəli. Bəli, Yaşar da zəng vurur. O, nə vaxt mənə zəng vurub? Bəli, bu hadisə olan gecə, 23 gecə mənə zəng edir. Bəzən sözlərində, Qurban bəyə qoy qıraq, heç mən onunla danışmıram, heç onu tanımıram. Demək məni şübhələndirir və mən dərhal bunu video çəkiliş edirəm. Yəni, güya bunu, Validə xanım, anamız bunu narahat edir. Mən orada buna deyirəm ki, yəni sən belə ana qədri bilənsən, sən orada nə gəzirsən? Belə gəl burada ananın yanında dur da.
Səhv mi deyirəm? Yəni bu yazını götürürəm. Bir də 23 axşamı, üzürsəm 24 axşamı dünənki olan efirdə bəs mənə səs atırlar ki, komandir, bu Yaşar kimdir? 100 manat pul göndərib. Baxın, 100 manat pul göndərib. Amma onun ilkin danışıqları hamısı var məndə. Bu gündə mənə hansısa bir səslə nə bilim, şantaj etməyə çalışır. Ki, verirəm, bir abur olarsan, nə bilməyəsən. Vallah bilmirəm. Yəni, balalarım, canım üçün yanımda deyil. Mən də ona bir kəlmə dedim ki, eləyərsən, məndən bir dənə qısa konkret, dünənki yazılarını göstərəcəm, xalqım da görsün. Sus, bir həftəlik çəkil kənara. Mən boşuşmuram. Bugün, yəni, bu demək istəyir ki, çəkil kənara, biz elə bax bu şonu, üzr istəyirəm, xalqa. Yoxsa... Göstərək onu, göstərək. Efe reştorumuzdan xaric edirəm, Yaşar Amerikadakı adam susturmaq istəyir başlığı. Anlaşılır ki, vəziyyəti bu şeyini dəyişə bilərsən. Xeyr, xeyr, xeyr. Sizin mən kimliyinizi başa düşmüşəm, ona görə siz belə narahatsız artıq. Çox narahatsız. Mənim kimliyim, şəxsən məndən danış, mənim... Yox, qurbanın elə, elə qurbanın kimliyindən narahatsan sən, narahat olma. Sən, sən mənə yazdın ki, qurbanın adamı olan balasıdır, düzdürmü? Düzdürmü? İndi sual verirəm. Validanaya görə efirə zəng vurmuşsan sən, mənim pul söhbətimiz adın. Buna nə aidiyyatı? Ayşı, sənin, hə. Sənə mənim yönləndirdiyim iqtamlar var. Bunun hamısı validə xalanın iqtamlarıdır. Mənim sözlərimlə, validə xalanın sözlərində təzad var. Darıxma, darıxma. Validən anda sözləri ortalıqdadır. Sənin də sözlərin ortalıqdadır. Sənin kimliyin də ortalıqdadır artıq. O paylaşıb ki, paylaşdın, ha? O paylaşıb ki, paylaşdın, ey? Yox, paylaşıb ki, paylaşdın, ey? Darıxma. Hədi, bilirəm, ey hocaya, siz hansı sifətlərə maliksiniz? Onun hamısını hocaya mən bilirəm, Yaşar. Hamısını artıq bilirəm. Sənə mən dəfələrlə demişəm, bir daha deyirəm, Elmar. Burada söhbət, sən bu qədər... Bu təhqir elətdirib artıq bu adam. Mən indi subut eləyəcəm ki, əslində qurban. Qulaq az, deyəcəm ki, əslində qurban. Sən nə məsələdir bilinəcək hamısı da, sən niyə narahatsan, mən başa düşmürəm. Bir ağzın deyir ki, qurban mənə əlaqəm yoxdur. Bir ağzında deyirsən ki, belədir. Yox, yox, sənətər yəni, deyirsən, bir ağzında qurbanla əlaqəm yoxdur, bir ağzında deyirəsən ki, belədir, qurbanla əlaqəm çəkməm. Niyə çəkməyəm ki? İzləyicilərimiz video, növbəti video faktı izlədi. Sizcə Elmar bəy, yəni məqsəd nədir qurban Məmmədov haqqında sizin danışmağınızı istəyir? Siz deyən ki, məyər sizdə hansı bir səslərlə şantaj edir, özü də bilmirsiniz deyirsiniz. Yəni belə bilirsiniz, yenə deyirəm, həqiqətən mən bu qədər olduğunu bilməzdim. Yəni bu adamın bəli, istəyi artıq, xaşırım o mesaj hissəsində göstərəsiz bu Yaşarın. Getdi, hamısı getdi. Eləmi? Hə, orada görürsünüz deyir, bəli, göstərir ki, bəs sən belə elə. Mən anlamıram, bunlar nə eləmək istəyir, nə eləmək istəyir. Yəni, bir daha deyirəm, mən haqqı görürəmsə, mən bunu necə xalqıma nahaq kimi danışam? Hə, olarmı? Bu xalq mənə bağışlayarmı? Çox çirkin bu pul məsələləri istifadə etdilər. Mən bu iki gündə yenə də deyirəm, yaşadığımı... Allah heç kimə yaşatmasın. İndi keçək. Bəli, bax o səslər ki, qruplarda səs atmışam 6 dəqiqə, 3 dəqiqə elə bir səslər var. Xaş edəm, onlar da verilsin. Bir dənə qalsın bizim 24 dəqiqə səsimiz ki, onu sonuna verərsiniz. Amma 6 dəqiqə səslərə baxın ki, yəni mən yenə də niyyət nədir orada qoy bəlli olsun hər kəsə ki. 24 dəqiqəlik səsiniz burada var, mən üzr istəyirəm. 20 yox. 24 dəqiqəlik. 2-25 var, bir neçə var, onları verməmsiniz. Hə, onları biz proqrama daxil eləmədik bayaqlar. Mən elə onu 24 dəqiqə olana kimi belə danışaq, hələ ki o dursun onda. Və bəli, indi sonda 24 dəqiqə səsə xalqım da qulaq asar və mən son bir söz deyəcəm ki, əziz xalqım.
Bəli, Azərfredo maliyyəsini yenə də deyirəm, mən sözümdən danmıram. Mən onu orada da dedim ki, valid ana. Valid ana, bilirsiniz, ən incə həssas nöqtədir bugün. Bu üzr istəməyə bir məsələsi var idi. Bəli. Bu... Namiq deyəsən üzr istədi, siz istəmədiniz ki, mən üzr istəməyəcəm. Yox, bir dəqiqə üzr istəyirəm. Bu, bilirsiniz, validən həmən həmşə deyirəm ki, anamdır, ana balaya şiləbranda necə olur? Qurban Məhmədov necə ki, deyək, ananın pulunu aldı. Mən cavab verdim ki, ana bala deyirik birbirimiz. İstəsəm, mən alaram, deyirəm ki, almışam sonra. Yəni, təmiz danışmaq lazımdır. Başa düşürsünüz nə demək istəyirəm? Başa düşmürəm, mən anaya götürüyük deyəmirəm ki, validana, mənə biraz pul lazımdır. Deyə bilmərəm, qəşət edəyərəm. Bir də var, deməliyim bir şey. Başa düşdünüz. Yəni, o, artıq o mesajın mətnindən siz anlayacaq xalqım ki, nə var, nə yox orada. Başa düşdünüz. Və keçək efirə. Axşam evə gəldim. Düz heç ağlıma da gəlməzdi. Yəni, həmən bax bu 24 dəqiqə 30 saniyə səs 7 işləmişdi. 9-da da bu efir başlayıb. Baxıram ki, mənə mesajlar gəlir ki, təzili çıx efirə. Təsəvvür edin. Və baxıram ki, və onu bəli. Onu paralel verək də o video faktı efirə qoşmurlar Elmar. Bəli, bəli. Paralel danışa-danışa verək. Səsli hissəsini çatanda dayandırar efir rejissorumu xahiş edirəm. Onu paralel səssiz hissəsində Elmar bəy danışsın. Bəli, mən düzü deyirəm, bu 21-dən başlayıb mübahisə bu tərtər qrupunda. Və mən 21-i Qurban bəyi öz nömrəmdə 60-an bloka. Mən 60-am. 21-i tarixində. Düzdürmü? Yəni, nə var? Düzünü demək lazımdır. Qardaş, yenə deyirəm, xalqım baxır mənim buna. Və mən bir iki nömrədə bunu görəndə ki, çıx efirə, bu anda üzr istəyirəm, evdəki telefonla qoşulanda dedilər ki, bəs bir ağır soğudur. Nə olub? Bəs belə-belə tez sözlə deyilir, efirə çıx. Mən burada baxıram. Bəli, bəli. Siz yazırsınız məni qoşun, efirə qoşun. Bəli, bəli. Vəkil İlham Aslanoğlu güya mənə link atıb, atıb bəli. Amma, baxın, efirə qoşuluram, qalıram pərdənin arxasında. Hətta orada moderatora yazıram ki, qoşun mən efirə. İşdilirəm mi mən? Bəli, bəli, sizin səsiniz gedir, bəli. Qoşun mən efirə, baxın, yaxud, nədir, bax bu deyilən absurd o ittihamlar ki görürəm, inan Allah, yaxşı mən rəyən partiyi ölmədim mənə. Yəni, bu qədər olmaz axı. Bunu artıq bilmirdinizmi ki? Məqsəd nə idi siz efirə qoşulmaq? Mən də nə isə edəcəm axı? Bilmirdinizmi? Buyurun, nə cavab verəsiniz siz buna? Başa düşürsünüzmü? Yəni, o vəkil İlham Aslanoğlu, tam səmimi deyəcəm. Yəni, böyük hörmət qoyub hər kəs ona. Bir, həm namaz dinlər kimi, həm də o cümlədən Qurban Məmmədovun, yoldaşı Hacı xanım da ötürəm o ananın əllərindən öpürəm. Başa düşürsünüz? Amma Qurban Məmmədov ana dediyi, bacı dediyi mənim anama. Bax, belə absurd maddələrlə xalqa söydürdü ananı. Bunun adını nə qoyaq? Buradan mən İlham Aslanoğlu'na yazıram ki, qoş da efirə. İndi güya siz mənə torba tikirsiniz. Baxın, mən bütün hamısı yazılı gedir. O səsli hissəsini qoysun, efir rejissoruna xahiş edirəm. Və zəng olunur. Hətta Qurban Məhəmməd İlham Aslanoğlu götürür mənim orada mesajdan, mesaj kim oxur. Amma zənglərin heç birini demir. Hətta şəkillər var, baxın orada mən hansı saatlarda zəng etmişəm. Bəli, bəli, hamısı görmüşəm. Bunu Allah bağışlayar mı sizə? Yaxşı, əgər haqlıydınızsə, niyə mən efirə qoşmurdunuz? Nə idi fikriniz? Niyə qoşmadınız efirə? Düzdür mü? İndi mən bundan sonra bu ailədə, bu verişdə gedən nəyəsə inanaram mı? Hə? Məni bundan sonra hər bir şeydə mən artıq bilirsiniz necə? Qurban bəyəm mənə qarşı ata biləcək hər bir şey hazıram. Tam səmimi deyəcəm. Amma Qurban bəy də unutmasın ki, mən də artıq nələrsə qoyub gəldim. Yəni günü sabah əsl həqiqət bilinəcək. Mən sadəcə bir dənə fakt deyəcəm bugün. Bircə dənə. Ki, Qurban bəy, siz idiniz. Heç nə siz dediniz bu iş açacam. Amma bugün bu atılanlar, hər axıda məni yandıran o İlham Aslanoğlu ki, orada oturur. Hələ bir gülümsüyür, o gələn göğə mesaj ki, mənim sözlərimi oxuyur. O zəngi göğə görmür. Əzizlərim, hansı dövrdə yaşayırıq? Skrin videodur, yaxud
Qurban Məmmədov, deyirsən zəng edirəm. Üzr istəyirəm, mən blokdayam. Hansı nömrəmə zəng edirsən? Hə? İndi deyəcək ki, blokdaydı, bilməmişəm. Onun elə həmən günün səhəri bir səsi valdə anı atıb ki, istəyirsə elə Elmarın özünə atıb. Demək ki, bilib də blokdadır ki, valdə anı atıb o səs. Düzdürmü? Mən bu gün bəlkə mən dedim, deyir, mənə zəng gəlir. Bax, deyir, mənə zəng gəlir. Bax, mənə zəng gəlir, gör. Bəlkə mən dedim. Hə, bax, gör, mənə zəng gəlir. Qurban, sənin bu oyunların bitəcək. Bitirəcəm sənin bu oyunlarını. Mənə zəng gəlir, hə. Bitirəcəm sənin bu oyunlarını. Mənə zəng gəlir, hə. Bu nəyə yaraşardı? Kimə yaraşardı? Açıq fakt görünür də siz deyirsiniz. Bir daha deyirəm, mən səsimi qaldırıram. Bu səslərdə 24 dəqiqədə də artıq mən buradayam. Xalqımdan ilk öncədən üzr istəyirəm. Və bəli, bu ləkə davam edir. Hətta orada bilirsiniz ki, heç bizim öz Azərbaycandan bizlərə doğma olan insanların hətta mesaj yazmağına icazə verilmir. Və necə ki, bugün nə söhbətlər gəzir? Deyir, Xabər xanım o vaxtı pul məsələsinə mi, nəyə mi ilişdi, üzr istədi. Bugün Xabər xanımın 50 min məsələsini Elmarın adından deyirlər Xabər xanıma. Mən əslində, həqiqətən Xabər xanım Elnur bəyə deyib, Elnur bəyə də mənə demişdi. Nə 50 bin məsələsi? Hikmətdən 50 min təzminat alıb. Aha. Bu efirə ki, zəhv vurdurdu Xabər xanımı Fatimə xanıma qarşı Qurban bəyin. Yəni, heç nə o yaşa yaraşdırmıram, nə o başa yaraşdırmıram. Bir daha deyirəm, validə anamız efirə ki, dünən Xurala zəhv vurdu, barışıq dedi, orada bir yarım saat vaxtımız getdi. Amma mən axşam evə gələndə baxdım ki, xanımı televizorda göstərirlər yenə. Müzakirə edirlər yenə və deyəcəm, yəni bunu da heç vaxt saxlamayacağım, biləsiniz. Dünən mənə valide xanımın əli ilə yenə də dediyim anamla istifadə olundu. Valide xanım zəng etdi, Qurban bəy deyir ki, əgər çıxıb efirdən üzr istəməsə, bu xanımın şəklini və özünü verəcəm efirə. Sizə. Efirə. Mənə zəhv vurub validənə. Burada var o. Bəli, bəli, onu da zəhmət olmasa qoyun. Efir rejissorunuzdan xahiş edirəm, validə xanım Elmarın üzr istəməsini deyib. Başlıqlı bir material var. İnanın Allaha, mən həyatda o qədər qırılmamışdım. Məni düz anlayın, biz Azərbaycan anası bacısı üçün. Göstərdi. Heç nə. Deyilən daha məndən inciməsin. Bax, o ki, Azərbaycan qadınından o Azərbaycan qadından istifadə elədi. Mənim qabağıma sizin vasitəsində şərt qoydu. Daha məndən inciməsin, deyilən. Bu halda, deyilən o. Yox, özünüz burası. Mən nə var? Yox, yox, sizə ki, o ki, sizə dedi, o ki, sizə dedi ki, ya çıxsın, üzr istəsin, ya da belə. Ya sizə dedi, o ki, ya çıxsın, üzr istəsin, Elmar. Ya da verəcəm. Şərt qoydu, xanımla məni şərtə çəkdi. Yox, deyirəm ki, o ki sizə dedi, ya efirə verəcəm, ya da ki çıxsın üzr istəsin. Bax, onu bağışlamayacağım ona. Bizim faciəsiniz öləsin, görə yaxırımız hara gedəcək. Anam, özü elədi hər şeyi. O, Azərbaycan... Azərbaycan qadınından istifadə elədi o, istifadə elədi. Bəli, dəyərli izləyicilər, niyə görə istəyir Elmar bəy? Niyə Qurban bəy? Yox, siz o, onun üzr istəyəsiniz. Əslində o iş olanda... Valide kimi ananı bir ortaya salır ki, araçı şeylə belə minnətsiz. Mən nə dedim? Mən ananı, bilirsiniz, balayla, övladla üzrə qoymaq olmaz. Mən qısaca dünən artıq o söz deyiləndə, yəni mənim yanımda bilirsiniz Ruslan var idi, Məmmədov, Bərdədən olan. Biz Kural TV-dən verilişdən çıxırdıq. Ruslan bir anda hiss elədi mənim canımdan nə keçdi. Başa düşürüz. Yəni
Azərbaycan qadını ilə üz-üzə qoymaq bir kişini. Başa düşünürəm, sağdır. Amma mən o qadına deyəndə ki, çıxıram, eybi yox. Mən istəmərəm sənin ailən daxılsın, sizin. Sən o ana, baxın, deyirəm, şəhid evlərinə gedir. İndi orada hər nə qədər... Bu işlərə köməkli eləyib dəfələrlə. Bu gün bizləri televiziyalara çıxardır ki, kömək dəstək olsun. Və bu gün isə o, bu kanallara Elmarla üzrə qoyulur. DTX əməkdaşı adı ilə xalqa tanıdılır. Dedim, çıxıram, eybi yoxdur. O şəkil də var, bilmirəm, atmışam. Vardana linki atır mənə. Və mən qoşulmaq istəyəndə həmin qadın yığır, deyir, olmaz, özüm çıxıram. İndi anladınız mı? Bilirsiniz, yəni, bu xalqın elə qeyrətli burada Fatimə xanımla bağlı əsasən Nemət Şahverdiyevin oradakı o işlətdiyi ifadələrdən sonra Fatimə xanımın adı hallanmağa başladı və o da bayaqlar özü qeyd edirdi ki, mən hadisəni deyirəm, onu Qurban Məmmədov necə istəyir? Yox, gəlin bir söz deyim. Mən üzr istəyirəm, bəli. Burada bizə göndərdilər sizin bu danışdığınızı. Burada Nemət Şahverdiyevin bir yazısı var, hansısa bir sosial şəbəkədə deyir. Aha. Mən istəyirəm onu verək, biz danışa-danışa, efirli rejissorumuzda kənarda onu göstərsin. Nemətin prokurorluq barədə yazı skrini. Onu göstərən zəhmət olmasa. Burada nə deyir ki? Ona sual edirlər ki, qurbanın qurbanı etdiniz vətəninin igid oğlunu, görəcək axrını hər şeyin. Heç vaxt tez qərar verməyin. Nemət Şahverdiyev də yazır ki, cavab olaraq, Nurana xanım, mən bunu etməsəm, sabah mən şərlənərək həbs oluna bilərdim. Bu nə deməkdir? Yəni, Nemət eləcənə danışmasaydı, elə bir şəkildə danışmasaydı, Fatimə xanımı orada hədəf göstərməsəydi, DTX əməkdaşı kimi, həbs mi olunacaqdı? Yəni, niyə görə prokurorluq maraqlı olmalıdır? Yenə deyirəm, o zaman çıxsın, bax buna, bəli, buna cavab versin. Burada hüquqi suallar ünvanlamaq lazımdır. Prokurorluq niyə görə maraqlıdır ki, Nemət Şahverdi Fatimə xanımı hədəfə gətirən bir açıqlama versin? Və yaxud da onun Qurban Məmmədovla necə əlaqəsi var? Gəlin, mən sizə bir söz deyim. Əlbəttə, prokurorluq Fatimə xanımı sevməz. Yenə deyirəm, Fatimə xanım bugün Azərbaycanda baş vermiş bu çirkin bir əməlin üzə çıxmasında, yəni xalqına, ölkə başçısına, həqiqətin bilinməyində rol oynayan bir insandır. Bunu, necə deyim, bu cinayətə əl olan qüvvələr istəyərmi? Sual verirəm. Əlbəttə istəməz. Düzdürmə. Və bugün o ananı görün, nə cür efirlərə deyirdilər, nə cür rəylər yazdırdılar ona. Anlayırsınızmı siz bunu? Mən ona görə dünən efirə girəndə artıq mən özümdə deyildim ki, Qurban Məmmədov, sən niyə bunu edirsən? Bir Azərbaycan qadını niyə üz-üzə qoyursan bir kişi ilə? Yəni, mən çıxıb, ya çıxıb, üzr istəməlidir, ya da ki, mən bunu efirə verirəm. Yəni, sən belə bir oğulları niyə sındırmağa çalışırsan ki? Yəni, apardığın iş idi mi bu, yoxsa bizimlə oyun oynamaq idi? Əgər sən varda ananı həqiqətən bir ana kimi sevsəydin, həqiqətən bir bacı kimi onu sevsəydin, sən heç vaxt imkan verməzdin bu ailə dağılsın. Heç vaxt sən çıxıb Elmarın arxasınca, Elmarı öz durub tək, nə dər deyim, absurd şəkildə qışqırdığın bir döyüş meydanında buraxmazdın. Onu tək elə, yəni deyim, olmazdın orada. Yaxud necə ki, o 24 dəqiqədə deyirəm ki, mən, yəni düşmənin əlinə silah, bilirsiniz, o efirgədə qədə artıq bir çox qüvvələr dərhal yazdılar ki, kəşfiyyat komandiri bu, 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 o, bu. İndi əzizim, şəxsə mənim bu dəqiqə, o qədər qəlbim qırıldı artıq buna. Başırsınız, amma əlbəttə ki, yenə də deyirəm, mən bugün dövlətimin də rəsmi bir açıqlaması var, həm bu yandan da işimiz davam olacaq, biz dayanası deyilik, yəni bu iş gedəcək. Amma, yəni bugün Elmar çıxdı həqiqətini dedi, sabahları mən ona bir güllə vurum, biri gün o vursun, belədirsə, gəlin onda hər şey çəkilsin qırağı, biz qabaq-qabağa döyüşək. Heç bir problem yoxdur. Ya da
bu vətəni qutaraq, bu ordunu qutaraq bu işdə, qardaş. Amma qayda qanun yolu ilə. Qayda qanun yolu ilə. Çünki o zərər çəkənlər, orada analar var, bacılar var. Mən dilimlə deyirəm ki, bu ana bacılardan, bu övlətlərdən istifadə etmək olmaz. Öz maraqların üçün kimsəni burada alət eləmək olmaz. Yanlışamsa, deyin ki, komandir, sən yanlışsın. Və bugün o Yaşar kimisi oturub Amerikada, götürür orada paylaşım paylaşır ki, Elmar susmağa razılıq verdi. Hə, bir belə qeyrətiniz olsun, Elmar burada döyüşlərdə olanda, Elmar burada o tərtər hadisələrinə dözəndə, Elmar burada soyuqda, yayda, səngərlərdə yatanda, sizlər Allah bilir harada ediyiz. Niyə məni bu vəziyyətə gətirirsiniz? Niyə diksindirirsiniz? Axı, mən sizə dedim, mübariz kimi qardaşımı, Polat kimi qardaş bitirmişəm mən. Heç olmuş sizə verin, bu vətəndə yaşayaq. Ay dedi, biri Lexus sürür. Ay dedi, biri nəvlim belə gedir. Ay dedi, biri Allah göydədi. Biz də bax burada. Sözüm buradan, o dəstək mənə edənlər vaxtı. Bax, özüm ki, mesaj yazmışam. Yəni, insanlar olub ki, yazıb ki, komandir, göndərirəm. Yenə edirəm, Allah unutmasınlar. Çıxsınlar ortalığa, yazsınlar ki, həqiqəti, komandir nə yazdı? Artıq lazım olan çatıb, ehtiyac deyil. Üzr istəyirəm, mənim pul yığmaq marağım var burada. Elə pul yığmaqdı, elə mart ayında birinci qoşdan mən olardım da. Hə? Yəni, bugün biləm, bilmədən, Qurban bəy indi əlində üslah eləyib ki, yox, sən birini demişdin belə. Amma yenə də deyirəm, o Hacı xanımın əllərindən öpürəm, anam. O qıldığın namazan da olsun, mənim də evimdə ailələm namaz qılandı. Yəni, biz durum belə, elə, qardaş, nə baş verir mən? Çünki ona o qədər inanmışdım, ona o qədər güvənirdim o Qurban Məhmədliyə. Allah şahiddir ki, deyirəm, kimsə nəsə desə, bəlkə onu ortadan bölərdim. Bax, elə bir vəziyyət idi. Bəlkə deyirəm, ortadan bölərdim. Amma bugün, baxın, biri deyir, mən belə hiss elədim, biri deyir, mən belə hiss elədim. Yaxşı, çıxardın ananı görüm, detikaşçısı. Çıxardın görüm, çıxarda bilirsiniz. Və çıxart bazardınız nə cavab eləsin. Mən bir kəlmə az qala ki, o ananın 4 balası var, xəstə balası var, xəstə balası var. Mən üzr istəyirəm, İlmar bəy. Əgər Nemət Şahverdiyev sizinlə o Fatımə xanımın o görüşünə gəlibsə, Nemət Şahverdiyev özü burada da telefon zəngində etiraf edirsə ki, mənə oradan yayındırmadılar tədbirdən. Bu bir. Və ardıca səsini də biz təqdim edir ki, səsini də qeyd edir ki, yox, onlar öz paylarına deyirlər. Bu iki, lap tutaq ki, Fatımə xanımın dövlət təhlükəsizliyi xidmətinin əməkdaşının olmağı nəfis bir tərəf edilərdir ki. Mən bayaq bir söz dedim. Onu da deyin. Yox, əgər yayındırmayıbsa, sübut olunursa ki, tədbirdən yayındırmayıb. Deməli, maraqlı şəxslər burada sevinməlidirlər ki, dövlətin bir dənə güc strukturu burada maraqlıdır, işin gedməsində. Elə deyil, əslində elə olmalıdır da. Amma əlbəttə ki, söz yox. O adam deyir ki, mən məktəb direktoruyam. Gəlin, mən qısaca bir fakt deyim. Bununla bu da bir baxış tərzidir. Bəli, bununla da məsələ bağlansın. Daha sual verməyin, çünki yenə də deyirəm, mən bir daha deyirəm, tərbiyəmi qoydum ortaya. Başa düşsünüz nə demək istəyirəm. Və yadınızdadırsa, mən həbsdən çıxandan sonra gedən prosesdə nələrin baş verdiyini deyirdim sizcə. Kimin, kimlər haqqından çox maraqlanırdı, qorxusu nə idi? Yadınızda salın. Hikmət Həsənovların DTX qorxusu var idi mi? O hadisələri törədəndə. Hətta həbsdən çıxandan sonra deyirəm. Görün, nə deyirəm? Niyə bugün bu DTX çox belə, belə deyə, belə qeyri-adi adla pislənir sizcə? Hər halda anladınız nə demək istəyirəm. Allah böyükdür, işimizə davam. Mən bir daha deyirəm, bir Allahım şahiddir ki, bəli, mən valdan amma bir söz demişəm ki, anam, mənim şərəf ləyəqətimi alçalım. Başa düşsünüz, bu şərəf ləyəqəti o cinayətkar dəstənin üzvləri eləyib. Siz necə düşünə bilərsiniz? Qurban Məhmud, sən necə düşünə bilərsən ki, mən hansısa bir quruma satılmışam. Bir daha deyirəm, satılan insan
onunla görüşdəki söhbətləri, onunla nə bilim görüşməsini sənə niyə məruz edir? İrəncilik bilsiz necə yarandı? O Fatimə xanım ki çıxdı, məni qoymadı şefrə çıxım, qatib sözdür deyə ki, bugün elə bir vəziyyət yaratdınız ki, artıq sizlərə kömək etmək istəyən də etməyəcək. Dediniz bu nə demək idi? Yəni bu, bax Allah şahid ki, mənim anam hər gün deyirdi ki, görən bu Fatimə xanımın borcunu necə qaytaracaq o? Yəni bu etdiyi insaniyyətliyi, bu necə eləyəcək? Bax tək Allah şahiddir deyirəm. Bu deyə bu da qaytardı borcunu. Gördünüz mü? Borcunu qaytardıq. Xalqa bu adamı DTX əməkdaşımı sıradıq getdi. Tanıtdıq xalqa bir ananı. Dörd övlad anasının borcunu Elmar Allah verdi ki, yetərincə keçirdi qaytardı. Buyurun. Kim cavab verəcək buna? Mən yenə də deyirəm. Bunu heç kim bağışlamaz. Bunun heç bir adı yoxdur. Bəsdirin. Yetər artıq. Daha mən durum. O belə, bu belə. Fuankəs bunu dedi. O bunu dedi. Ay qardaş. Ay qardaş. Axı sən özünün yolunu sən açıq şəkildə mənə deyə bilmirsən. Sən onda bundan niyə günah kəsirsən? Niyə? Mən təşəkkür edirəm sizə. Son olaraq bu 24 dəqiqəlik səsi də efir rejissorundan xahiş edirəm efirə versin. Bir daha özür istəyirəm. Yəni orada mən biraz yüksək danışmışam. Yəni bizə nəzər alın. Studiya qaydacı. Çünki onda aydınlıqlar gətirərsiz. Elə. Bu efir rejissorumuzdan xahiş edirəm səsi versin. Keçişsin mən bu səsimi anlasın. Yəni, sonuncu dəfə deyirəm də. Yəni mənim xəbərdarlığımdır. Bax hələ ki atıram elə belə işarələri. Qurban bəy. Yəni mənə yox. Sən bugün böyük bir səhv etmisən. Bu səhvin də səbəbi açılıram nədir? İstifadə etmisən. Ən əsas isə sənin öz ikinci planların ortalıqdadır. Anladın mı? Nədir o ikinci planlar? Başa düşmürəm, sənə səncə o pul deyəndə sənə deməyəcəklər qurban. Əgər belə idisə Elmarın kartını niyə qoydun ortaya? Niyə cəmaatdan pul istirdin Elmara? Sual. Sən pulla bizləri elə bildin ki, figura çevirəsən, yoxsa necə? Pulla, bugün hamı bilmir ki, Valdaniyə gələn pullarına çot-çotun edirsən, sadəcə hələ dəqiq inanmırsan ki, həqiqətən nə qədər pul gəlir deyə, dərhal da bugün banca deyirsən, çıxarış olsun. Uşaqıq biz, uşaq deyirsən, səhv anlayıram mən bunları. Hə? O ana südünü, o and içirsən, niyə ana südü? Ana qədri bilən, anadan istifadə etmir. Anlayırsan mı? Ana qədri bilən gəlir oturur Azərbaycanında, vətənində analarını qoruyur. Anladın? Ana qədri bilən, bax bugün bu siyahı dolan oğullardır, Elmarlardır ki gedir döyüşdə vətən üçün döyüşür, analarını qoruyur. Mənim nəyim var? Faktım, sübutum ortadadır. Mən ona görə valide anadan dedim, üzr istəyirəm ki o fikirləri sən yaratmışsan. O efirdə hamı görüb dava düşdü valide ana, mən heç efirdə olmayanda danışdı, yadıza salın. Sizə həmən efirin niyə kommentariya hissəsi açılmayıb hələ də? Sizə niyə onun səhəri günü Vardana dərhal Bakıya gəlildi, gətirildi, Kim TV-də Elmarın yanında oturduruldu? Çünki xalq anlamışdı qurbanın oyununu. O dərhal bunu aradan qaldırdı. Anladınız? Yenə deyirəm, mən sakit dururam. Səbəb də günahkar olmam xeyir deyil, Onsuz da bu inşallah qalib olundan sonra söhbətlər açılacaq. Xalqın qalanda müzakirə çıxarılacaq. Hər kəs biləcək. Mən hansısa bir günahkar olsaydım, mən onu qurbana deməzdim ki, qurban bəy, bu atılan pulların səbəbinin sonunda inşallah xalqa deyərsin. İstəmirəm ki, kimsə nəsə fikirləşsin. Mən o oğlan, qurban bəy, yadında saxla. Bugün durmusan, yenə də ay, nə bilim o 50 manatı. O 50 manatın yazısı var, onda. O oğlan indi niyə atmır? Səslənirəm burdan. Görən bu elə adı yadından çıxdı o gizir. Mənə səs atmışdı ki, səsini atdım Valide xana pul. Turab, yadıma düşdü, Turab. Axı axşam mənə səs atdın ki, o yazı var ki, yazmışam ki, gəl görüşək, problem yoxdur. Bəli, gəl görüşək, pulu verim. Bax, o demək idi o. Anladın? Bax, söhbət budur. Söhbət budur. Bir daha deyirəm. Deyirsən, efir belə, mənim qabağıma bugün Validə xanımla xəbər göndərirsən ki, Validə ana, xəbər, o sənin səsini mən atır ki, gözdə, nə mən şərt qoyursam,
Mən şəhzad qarşısında duran oğul deyiləm. Nə danışmışam, nə inəmişam, bugünə kimi nə məlumatlar vermişəmsə sənə. Hamı bilsin və agah olsun, bu işin açılması üçün olub. Sənə inanmışam. Amma bugün artıq gedən gedişat, o verişlərin adları, o qoyduğun şəkillər artıq hər şeyi deyir ki, sən siyasətə qatırsan bu uşaqları və vaqifin tutulması. Burada lazım deyil cəmaatı çaşdırmaq. Ola bilər insanlarımız savadsız olsun, dünya görüşsüz olsun, oxumamış olsun. Valide ananın aclığından istifadə etmə. Bir də deyirəm, istifadə etmə. Onun çığır bağrından istifadə etmə. Ayıbdır. Ayıbdır. Nə bilim, qız yazır bizə, arvadlar yazır bizə, nə bilim, qocalar yazır bizə. Belə şeylərdən istifadə etmə. Ayıbdır. Zaman gələcək, bəlli olacaq. Hər kəs Allahına bıraxıram. Yenə də mən sözümün ağasıyım. O ki, demişəm, əgər mənim bu işdə bir günahım varsa xalqıma qarşı, bu işin açılmasına qarşı, hər şeyimi söylemişəm, o sözümün qüvvəsində dururam. Başa düşdünüz? Mən siyasətçi deyiləm, siyasətçi deyiləm. Amma sənin, bax, belə adam olduğunun, mutila tez-tez deyirsən, o xaricdən sənin haqqında deyilən mesajları, yazılan mesajları zaman gələcək atacam ortalığa. Səni 88-dən tanıyanlar var imiş. Sən nələrə qadirsənmiş. İşdirsən məni. Eləmə bunu. Ya kişi kimi dedin ki, açacam, aç bu oyunu. Onunla bəli, tarixədə kişi kimi düş. Xalq da səni sevsin. Mən amaxıra kimi, sözümün düzünü deyəcəm. Mən də burada öz kimdə, yenə də ifirlərdə çıxıb, olduğu kimi bu cinayətin açılmağı üçün səylərimi göstərəcəm. Bir də sual verirəm. Tərtər işinə aid olmayan Nimətin Bakıya gəlməsi, Elmar ilə görüşməsi və qəfil Nimətin güya zəng gəldi dala qayıtması. Niyə bu səs atmırsan ki, Nimət burada dili ilə deyir ki, mənə neçə dəfə dedilər ki, yəni sən get, təhlükə onsuz da bizi gözləyir. Sən burada gah Elnurla Elmarın arasını vurmaq istəyirsən, gah ana ilə Namiqin arasını vurmaq istəyirsən, gah qardaşla Eləmə belə şeyləri, eləmə. İndi mənim dediklərimə ağıllı adamlar özləri öz beynində qiymət verəcək. Mən artıq sustum. Əgər o ki, mənim qarşıma şərt qoymuşsan, ya efirdən nə bilim, nə. İşdirsən məni? Xeyr, sən başışmadım. Sən əgər Elmar üçün pul xalqdan tələb etmirsənsə, sənin əgər burada başışmadım, Elmar altı pul gəlibsə, Elmar sənə göndərməliydi o pulu, yoxsa nətər? Hə? Sənə göndərməliydi o pulu. Sual verirəm. Bəsdir. Hər şey bəllidir artıq hər kəsə. Ant verirəm hər kəsə ki, hamınız qiymət verin özünüz. Nədir, nə deyil. Bax, ondan anlayasınız hər şeyi. Bu qədər. Daha mənlə bura girməyəcəm. Çıxmıram, qrupdan girməyəcəm. Sadəcə gedişata baxıram. Dedim, ax, kimsə vermərəm, kimsə burada qurban olsun. Bir daha deyirəm, işi düz aparan adam üçün onun heç bir oğlu övladı tutulmamalıdır. Əgər o işi düz aparırsa, onsuz da biz haqsızlıq olub bizə. Bu gün valide anadan istifadə etməyi də qutar. Onun nə çığır bağırı, nə onun nəyi. Dirsən, kişi qadından istifadə etməz. Sözümü unutma. Ana deyib, mən burada ay tutulan 30 nəfər zat, özü yenə şirin göstərməyə çalışırsan, yenə deyirəm, anası istəyən gəlir oturur vətənində analarını qoruyur. Başa düşdün? Sənin problemin hakimiyyətləndirsə, nə bilim, kimləndirsə, ged onunla elə. Bu məsələlərə bizi qatma ki, bizim bu məsələlərə aidiyyatımız yoxdur. Neçə dəfə deyim, bu tərtər işinin siyasi işi yoxdur. Necə ki, dedin, silah kimi istifadə edəcəm. Etməli deyilsən əslində. Yazıqdır bu cəmaat. Çünki sən oradasan. Heç kimin sənə ələ çatmır. Amma buradakı oğlanların, ailələrin, hamının balası var. Nəzərə al o balaları. Nəzərə al bu cəmaatı. Bəsdir. Başa düşsən. Qaldı o məbləğə. Deyirəm məbləği. Əlap 40 min yığmışam. 100 min yığmışam. Milyon yığmışam. Sənə nə aidiyyat?
yoktu bunun. Anlamıram. Bunu sənə nə aidiyyat diye sual verirəm. Sənə nə aidiyyatı? Sən demirsən, xalq da göndərib. Belə etsə fikrin niyə deyirdin? Sual. Səhv danışıramsa, cəmaat deyirsən, səhv danışırsan. Sən sualıma cavab ver. Elmarın izazəsi olmadan, Elmarın anasının videosu niyə paylamsan? Niyə efirə qoymuşsan öz işlərimin xatirinə? Suala cavab ver. Niyə Elmarı təhlükə üstü atmışsan? Suala cavab ver. Yaxud, Elmarın burada ala qaşına gözünə vurulmuşsan ki, Elmarın kartını qoyub pul istəyirsən xalqdan, niyə istəmirsən? Sual. İstəmirsənsə demək ki, Elmarı zibilə salıb, Elmarı zibildən də qutarmaq istəmirsən. Düşünmürsən ki, sonra da Elmarı istifadə eləyəsən, eləmi? Bax, Allah böyükdür buna görə deyirlər. Allah böyükdür. Başa düşdün? Məncə, dünənki şəkili yaman gözləyirsən bir nəfərdən. İndi sözümü yazacağım o qoca oğraşa da. Ki o yaşında başında gəlib 2 saat metron qabanda məni gözləyir. İnadla da deyir ki, yox, gəl səni görüm. Başa düşsənmi? Ay, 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 ay. Ay, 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 ay. Aydındır hər şey. Hər şey aydındır. Əslində sən Elmarın qəpik gülüşü yox. Sənə lazım olan əslində o bank çıxarışı. Bugün valdə ana İlham bəyin çıxarışı lazımdır ki, onu sən bilmək istəyirsən həqiqəti ki, bugün fikirləşsən ki, bəlkə valdə xanım da sən alladır. Bəlkə də o valdə anamız ki, dedi, Qurban bəydən xəlvət elədim, sonra dedim. Bəlkə ondan sonra şübhəyə düşmüsən. Başa düşsənmi? Neysə, həyatdır, hər şey olur. Amma üzə çıxacaq hər şey. Valdə anamız da fikirləşməsin ki, hansısa bir səhvi var. Hansısa bir nəsə, ana, eşit. Mən üzrü ona görə istəyirəm ki, bəli, bunun yaratdığı bu şoya görə mən bəzən səndən küsmüşəm. Və küsməyəm də haqlı olub, yəni deyilən mənə sözlərə görə. Amma bugün əsl həqiqəti bildiyim üçün səndən üzr istəyirəm. Oldu mu? Biləsən ki, Qurban da öz adamlarına sənin barədə nələr deyir? Sənin çığır bağırın ona lazımdır əslində. Əslində, sən ananın bala itkisi, nə bilim, övlad itkisi lazım şey deyil. Və biləsiniz ki, dövlətin bugün bu işə baxmanı Qurban pozmaq istəyir. Niyə? Xalqa desin ki, gördüyünüz dövlət budur. Dövlətdə bir-iki dənə satqın uğraşla o dövləti ləkələməyə çalışır. Unutmayın mənim bu sözümü. Dövlət də rəsmi baxmağı ona görə də faktı söyləyirəm ki, rəsmi iş başlayandan sonra sizcə niyə bugün Qurban davaya keçib, niyə söhür cəmatı? Ay insanlar, ayılın da, baxın da gedişata. Bugün mən də gedib ora, deyirik, bizə üstümüzdəki Namik, Ruslan Elmar, nə bilim, Hikmətə, xanlar istəyir ki, cəmiyyət. Elədirsə, bəs de görüm, sən niyə bugün planlaşdırırsan efirdə deməyi, Elmarı? Sən bilirsən ki, efirdə desən, Elmarı çıxır sən poxuvu deyəcək. Bununla da düşmən bu söhbəti dağıdacaq. İndi görüm, düşmənə kim iş deyir? Ha? Düşmənə kim iş deyir? Ay Qurban, fakt dilinlə Elmar deyir ki, mən çəkilirəm, amma Amir deyir ki, başa düşün, ha, yəni günahıma görə yox. Bu əziyyətinizə görə çəkilirəm ki, qoy bu iş geçsin, xalq gözləyir, xalq inanıb bizə. Amma unutmayın da, Qurban, mən sənə görə xalqı aldatmayacağım. Başa düşürsən, o mənə gələn zəhlər ki, artıq Qurban nala mıxa vurur, bu nə məsələdir, ay komandir. Mən hər dəfə yayınıram ki, qardaş, başqa efirdəyəm, yorğunam, baxmamışam, bilmirəm. Başa düşürsən, mən yenə də bir şeylərlə yayınacağım. Çünki mən xalqa sənin yalanını deyənmərəm düz kimi. Anla məni. Belə özvə deyirsən belədir, kişi kimi asacam, aç kişi kimi, hamı səni gözləyir. Xalq və buradakı zərər çəkənlər, başda anamız olmaqla. Bacı-bacı deyirsən, adam bacının çığır bağırından istifadə edər. Ana deyirsən, adam ananın çığır bağırından istifadə edər, Qurban. Hə? Yaxud, sən bugün kompüterə durub orada pul yığırsan özünə kişi. Amma Namiqdə də var, indi bilmirəm kimlərə göndərib, indi hamıda kimdə var. Kişiliyini çatır, etiraf eləyin namınıza deyirəm. Kişisiz çünki siz vətən qorumusuz, çünki siz o işgəncələrə dözüb sağ çıxmısınız. Qoşqar pul göndərir. Qoşqarın elə pulu var idi, niyə kompüteri vücətdirmirdik sən, ay Qurban?
Sən bir ay yaxın orada çığır bağır elədin ki, pul göndərin komputer sınıb deyə. Ha? Və ən yaxşı bugünkü tələb etsən, pul çəkiz adı. İşləyirsən məni. Sən özün bu efir başlayandan sonra, mart ayından bu yana Azər Fredomun çəkini qoyur ortalığıya ki, görüm zərər çəkənlərin nə qədər pulu göndərib sənə. Zərər çəkənlərə görə görüm xaricdə insanlar nə qədər pul atıb sənə. Onu qoy ortaya. Qoy biz də onu görək. Qoy görüm zərər çəkən görə pul yığmışsan amma zərər çəkənə vermirsən. Amma zərər çəkənə xalqdan istəyirsən. Xeyirdirmi? Hə? Hər halda sənin bu apardığın iş demirəm ha ki, gəl pulsuz işlə. Dədəmizə borcum var. Yox. Amma aç qoy ortaya görək sənin bu apardığın işin bu qədərmi qiyməti var? Amma əslində sənin apardığın iş bizlərə iş yox. Dövlətə qarşı problem yaradırsan. Yalan deyirəm bu boyda faktlar qarşısında. Hə? Suallarıma cavab ver də. Suallarıma cavab ver, onda biləcəyik kim düz danışır, kim yalan. Bir, dövlətə qarşı aparırsansa sən bugün bu cinayətdə işləyən adamların hamı kəs durur, etiraf edir Elmar qarşıq. Necə ki, amma bugün Elmarı Namiqi deyirsən ki, filan kəslərin adamıdır deyə. Cavab ver görüm. Əgər biz o filan kəslərin adamıyıqsa, bizdən çox onların faktını qoyan yoxdur ortalığa. Cavab ver görüm. Necə biz onları işləyə bilərik? Bir, sualım. İkinci sual. De görüm, əgər sən bu işin açılmağını istəyirsənsə, niyə sən ancaq hakimiyyəti söyürsən? Niyə sən ancaq orada ölkə başçısının şəkillərini qoyursan? De görüm, məyər zarın sözünə əsaslanırsan ki, orada zara nə var, nə var deyiblər ki, onsuz da prezident əmri verib, o sözə əsaslanıb deyirsən? Ha? Ha? O sözə əsaslanıb deyirsən sən bunu? Xeyr, sözə əsaslanmaq olmaz. Əmələ əsaslanmaq lazımdır. Bir yekun qərara gəl, ondan sonra əsaslan. Biz demirik ki, bugün filan kəsi qoruyur. Xeyr, bizə həqiqi düşmən lazımdır əslində. Sən də bugün kişi kimi iş görürsənsə, söymədən, eləmədən, problem yaratmadan, bizləri tutturmadan, necə ki, dünən deyirsən, bəli, əli qolu qandalanacaq, burulacaq, nəmnə. Xeyr demə, bizim anamızı polis əlin qolun qandalayıb başına basacaq. Niyə basmalıdır? Belə iş aparırsan ki, basır. Demək ki, sən nəsə xarab iş aparırsan ki, bugün dövlətin baş bilənləri dəqiq bilir artıq sənin niyyətini, ona görə də bizim əlimizi, qolumuzu qandallayır. Ay insan, ay cəmiyyət, ay qardaşlarım, ay valdana, səhv danışıramsa deyin Elmar, səhv danışırsan. Qurban olum, amma düzünə cavab verin, düzünə fitva verin, haqqa fitva verin. Vaqif deyirəm, Namiq onsuz da deymişəm, o qadın olmasa səsini at onun. Məncə o çək atmayacaq, mən öz düşüncəmi, daha buna heç kim qarışmasın. Mələ gəl ki, o qərəzli şəkildə o adam. Özü də Namiqdə belə də məlumat var ki, mən bu dəqiqə Namiqlə danışmışam. Ki, hə, o qadınla, dedim o qadın qurbanla danışıb, deyir o qadını qurban bloka salıb. Aha, baxın, niyə salıb qurbanı bloka onu? Amma əslində başqa şeydir. Əslində blok söhbəti yoxdurdu. İndi anladınız Elmar hardan deyir, nə deyir, necə açıqlayır bütün olayları. Anam, sən tələsmə, validana. Bir də deyirəm, bax, sənə görə, bu insanların çəkdiyi əziyyətə görə mən susuram. Bildinizmi? Bir daha deyirəm, o bugün pulla Elmarı səhv çıxartmaq istəyir. Nə bilim, qəpik quruşu deyir, qoy ortaya, nə bilim. Yenə də deyirəm, məyər sən çıxıb efirdə zərər çəkənlər adından istifadə edib deyirsən Elmara bu karta pul verin, yoxsa Elmarın adına istifadə eləmirsən? İndi sual verirəm, Elmarın adına istifadə edilib Elmarın kartına gələn pulun zərər çəkənlərin haqqında nə aidiyyəti var? Qurban, cavab ver bu suala. Hə? Nə adət var? Səhv tutmaq istəyirdin Elmardan. Niyə demirsən ki, Elmar kimlərlə görüşdə oldu, hər şey gəldi sənə, dedi. Niyə demirsən ki, Elmar efirə çıxmaq şeyini sənə müzakirə etdi ilk öncəki çıxım, çıxmayım, siz fikrinizi deyin deyə. Səncə Elmar satqın olar, hə? Ay qurban, bəsdir daha oyun oynadın, bəsdir. Buradan mən bugün biləsən, mən o qeyrətin yiyəsi deyiləm. Mənim gözüm görə-görə hansısa bir qeyrətli oğlu sən məhv elə bilmərsən. Başa düşdün? Yəni, bu Allah mənə cəzamı göndərər ki, sən bilirdin bunu. Anladın mı? Mən bunu imkan verməyəcəm.
Bütün bu günə kimi baş verənlərə hər kəs yadına salmağını arzulayıram, xahiş edirəm. Ruslan məsələsini, yenə də pul məsələsini, xabər məsələsini. Başışmıram, özün xalqa bildirirsən ki, xabərin yəni güaki pulun miqdarını bilməyi, nədir o xanımın da, bilmirəm, xabər danısıdır. Pulun miqdarını bilməyə əsaslandırmaq istəyirsən ki, güya şeydir, problemlərini ödədi-ödədmədi deyə. Yox, əslində pulun miqdarını bilirsən, niyə bilmək istəyirsən? Çünki sən pul umursan özün. İndi anladın mı? Niyə Elmarla bu gün Elmarın çekini istəyirsən? Ay Elmar, sən 8500 demişdin. Yalanla Allah bəlasını versin. Sən 8500 bilirdinsə. Yalansa Allah bəlasını versin. Sən bütün hamısına çıxı deməmişdim sən. Ay, inanırsan buna? Öz dediklərə. Hə? İndi də deyirsən pulu çıxart. Neyirsən, ay, yenə də deyirəm. Lap 1 milyon pul yığılıb. Sual verdim sənə. Bunu zərər çəkənlərin haqqına nə aidiyyəti? Bir şey ki, sən orada Elmar adından istəmişsən. Yalan deyirəmsiz insanlar. Fitva verin də, cavab verin mənim sözlərimə. Amma bir daha deyirəm. Qırağa çəkilmək odur ki, mən yenə də bu efirlərdə, bu Azərbaycanda bu cinayəti hər yerdə danışmağımda davam edəcəm. Ki, bizcə bu cinayət haqqədarət yerin tutsun deyə. Amma o demək deyil ki, mən sənin qabağında ya acizəm, ya sənin hansı... Mənim qarşıma qoyduğum şərtlərlə razılaşmağa məcburam. Xeyr, əsla. Anladın? Əsla. İşivə davam elə. Hər kəs sonuz onları onsuz hər şeyi biləcək. Həqiqət nədir? Oldu. Uğurlar olsun. Bu da mənim son sözüm sənə. Nə Elmarın adını çəkmə. Əgər bu insanların yaxşılığını istəyirsənsə, bu insanların da bax hamısının qabağında deyirəm, sən Elmarı xalqın qarşısında pis eləyə bilmərsən. Buna sənin haqqın çatmaz. Çünki sən haqlı deyirsən ki, Elmarı pis eləyəsən. Ondan sonra heç kim də mənə deməsin ki, komandir, bax sən dedin deyə bu aləm, bu oyun dağıldı. Bir daha deyirəm mən, hər kəs işsin və agah olsun. İnsanlar, mən xalqımı allatmayacam. Kim allatmaq istəyir özü bilər? Kim qurbana qoşulmaq istəyir özü bilər? Ki allatmaqla mən allatmayacam. Mən qurbanın sözlərini xalqa deyən deyiləm. Nə də onu təsdiq edən deyiləm. Ona görə mən son günlərdə efirə çıxmıram, biləsiniz. Bu, qurbana heç dəlalət vermir ki, qurban oradan duraq, xalqı təhqir eləyə. Qulaq asın, ey mənə. Xalqı təhqir elə. Siz də oturursunuz verilişdə, mən qarışıq. Olmaz. Valdana, sizə də son sözüm budur ki, heç vaxtı düşünməyin ki, ay, bunu etdim deyə xalq məni bağışlayar, ya burada çoğullar. Anam, biz artıq hər şeyi bilirik. Düzdür, mən açıq aydın abartmıram hələ ki hər şeyi. Yenə deyirəm, istəmirəm. Bu insanlar dağılışsın buradan. Bu efiri başımıza soxa-soxa vura-vura durub burada. Elə bir efir aparan olmayacaq bizi. Efirimizi aparan, dinləyən olmayacaq bizi. Yəni Azərbaycanda hamı mı qeyrətsizdir? Olacaq, o qədər olacaq ki. Səndən fərqli olaraq öz niyyəti olmayacaq o adamların. İkinci, öz bunların niyyəti olmayacaq. Anlayırsan məni? Öz bunların niyyəti olmayacaq. Əgər belə haqlı iş görürsənsə, bax hamı deşidir. Bu son atdığım 3 səsi, axşam atdığım səslərin hamısını ver, efirə qoy, xalq deşilsin. Əgər belə təmiz iş aparırsansa, anladın sən məni? Ondan sonra düşmən neyəcək də onu mən bilmirəm. Mən ona görə sustuğumu bəyan eləyirəm hamıya. Amma sən efir və sən addım atmayacam mən, onu bil. Ona görə deyirəm bayaqdan da kənar adamları bura qoymayın. Eşdirsən? Ona görə deyirəm kənar adam. Onları bura qoymayın. Burada söhbət olmamışdı, hamınıza deyirəm. Dünənlərim o tankın qabanda duran oğlanları, nə bilim, pul qırdı söhbətinə və yaxud qurbanın şeylərinə bəli yazan burada Rəfiyev var. Mən hamı bilsin, dünənlərim o Rəfiyevlə görüşdüm. Siz demək, heç Rəfiyev efirə çıxmayıb, dərdini danışmayıb. Sual verirəm. Qurban, xeyirdir mi, sən Rəfiyevin bəli sözünü dünən bəyənirsən, niyə Rəfivə demirsən ki, niyə efirə çıxmadığını? Hə? Belə haqqlı qiymət iş aparan oğlan. Sual verəm, o ki, niyə demirsən? Rəfivə dincməsin, ey məndən. Düşmənsiz eləmirəm ona.
Hakkını danışıram ama. Bakı belə bir qayda qanun var idi ki, efirə çıxmayan qrupa girməsin. Açın, baxın, vərəqləyin dünənki keçmişi. Rəfiyevin, şeyin fikirlərini Rəfiyev bəli, bəli deyir, təsdiqləyir. Yaxud, Rusiya nömrəsi ilə bəyənən, bilmirəm ama kimdir. Hər kimdə Allah canını sağ eləsin. Zərər çəkib, yenə də Allah kömək olsun. Çıxıb efirə. Bir araşdırın, görün, mən tanımıram heç oğlanı. O, bərdəli olan oğlanı. Araşdırın, görün, şualar. Çıxıb efirə. Xeyirdim, bu günlərim durur. Zaman-zaman qızlar, nə bilim kimlər, nə bilim nələr başlayır, bu gün salamlaşır, tanış olmaq istəyir ki, sabah da başlayır bu işlərdən bizdən maraqlanmağa. Hə? Xeyirdir mi? Bu nə deyir sizə? Yaxud dəstək göstərən gəlir 2 saat yağışın, qar yağır, Bakıda, altında durur. İstinad da məni deyir ki, yox, biz təzili dünən o soğuqda görüşək, görüşək deyir, gözləyir. 30 manatı macib, bu gün sağa göndəriblər. Qurban, uca bizi dilənsə elədin, eləmi? O şey dilənçiliklə bizi ki, şübhələnməyək deyə. İndi o adam dirənir ki, şəkili göndər. Hə? Dünənki şəkili. Hə? Artıq anladım, sən nə demək istəyirsənmiş, halal olsun. Ayə, qaldı yardım etməyə ki, yenə deyirəm, başa düşmədim. Sən demirsən ki, məsələ yardım et, Elmar o puldan. Sual verirəm, demirsən? Demirsən? Amma mən dilimlə deyirəm ki, deməsəz də. Amma mənim olanımdan, bax ne, o göndərdiyi nimət dili ilə deyir ki, Elmar cibindən 100 manat çıxart ki, birdən yol pulun olmaz. Bax, Elmar odur, qurban. Dili ilə deyir ki, o məktub verəndə cibinə 200 manat verdi, onun birini vakifin cibinə qoydu. Bax, Elmar odur. Eşdirsən məni? O deyirsən, yardım etmirsən ya yox? De görüm, kimə deyimsən yardım etmən etməmiş, amma ki, cavab ver sualıma. Eşdirsən, sən mənə bata bilmərsən, Aliya, bata bilmərsən, amma mən, Allahım şahiddir ki, mən sənə necə inanmışdımsa, necə güvənib sənə bütün hər şeyi düzün açmış, danışmışdımsa, haram olsun sənə hər şey. Yenə deyirəm, sustuğumun bir dənə məqsədi, düşmənin əlinə silah, bir də bu insanların əziyyətinin yerə düşməməzdir. Əgər efirdə nəsə demək istəyirsənsə, bax, hamının içində deyirəm, kişiliyində varsa bir qram qeyrətin, mənim bu səsimi də, bax, bu axırıncı üç səsimi də verirsən efirə ki, bax, Elmar Qrupab sözü deyib. Ondan sonra baxaq xalqın şeyinə, cavabına. Oldu, uğur olsun hamınıza. Bir də Elmarın adını çəkmə. Gecə yata bilmirdin, başa düşürəm. Amma adını çəkmə Elmarın. Yazma heç nə. Mən Namiqə də demişəm, o qadının səsi atılsın efirə ki, Validə xana anamızın ürəyində şübhə qalmasın. O çeklə bağlı. Validə ana, biləsən, o çeki qadın atıb, deyib o pul söhbətini. O bilirdi ki, o pul söhbətini dedizdirməklə Namiq barədə danışacaq. Namiq əslində səndən düşmən deyil, ey anam, düz başa düş. Düz başa düş. Çünki Namiq də artıq gedişatda nəsə hiss eləyir. Bu artıq bu şeylə iki güllə vurur. Bir güllə ilə iki doğuşan demək istəyir, amma doğuşan onun özüdür. Əsəbləşdirir artıq o bizi. Doğuşan onun özüdür. Ki, kart hesabını bir eləyir, əslində bilmək istəyir sizə gələn pulun hesab şey miqdarını. İki də bizləri bu şeylə sən naranı vurub bizi bu oyundan çıxartmaq istəyir. Çünki biz onun artıq ikinci planda işlədiyini hiss eləmişiz. Siyasi mövqeyədə istifadə elədiyini. Qurban, abazını öz istəyinə görə qurban etmək, bilirsən ki, ən alçaq kişinin işidir. Bəli, dəyərli izləyicilərimiz, biz səsə demək olar ki, qulaq asılıb bitirdik. Bütün məsələlərdən tam olaraq halı olduq. Biz kanalın üçün olaraq məsələn marağındayıq, tərtər işinin, tərtər cinayətinin ümumiyyətlə açılmasının tərəfdarıyıq ki, nəhayətdə bu məsələlər, tərtər işinin özündə olan bu ziddiyyətlər hamısı aydınlığa çıxsın. İnsanlarımız tam ətraflı olaraq nəyin baş verdiyini bilsinlər. Mən son olaraq istəyərdim, Elmar bəy, buyurun, izləyicilərimizə nə deyə bilərsiniz, nə demək istəyirsiniz? Yox, mən bir daha son dəfə də üzr istəyirəm bütün Azərbaycan xalqından. Həqiqətən bu
Mən deyirdim, heç kim istəməzdi bu vəziyyət yaransın. Vallahi, yəni, nədən gəldi, nədən oldu, kimlər etdi, niyə etdi, nə idi məqsəd, amma bir söz deyim ki, bəli, illərlə yığılan bir ailədir bu. İllərlə bu haqqı istənilən, haqq üçün savaşan bir ailədir. Burada kimin nə əməyi var, bir xırdaca da olsa, o onun haqqıdır. Amma kimsə kimsə əməyini yiyənməz. Düzdür mü? Necə ki, o bayaqki səsdə də göstərdi, baxdınız, deyir, Qurban və deyir, çıxdın, danışdın, yox, yaxşı yox. Şuşdur, amma elə də olmur. Yəni, o vaxtı Ruslan nəsə bir problemlər, yanlışlıqlar baş vermişdi yenə. Ruslana elə bir qovmaq kimi çıxırdı. Amma olmur, o da bizimdir. Yəni, biz bu yoldayıq. Ya düşmənin üstünə köm gedib qalib olacaq, ya da uduzacaq. Bu ikisindən biri olmalıdır. Düzdür mü? Ona görə inanıram ki, Allah böyükdür. İnşallah tez bir zamanda ən uğurlu cavablarla həqiqətən başda vadə ana, yəni o ana bu yolda iki yolda titirir. Yəni bunu nə olur olsun, hamı öz növbəsini birinci verir o anaya ki, keçsin önə. Qalan isə yenə də xanımlarımız, ondan sonra da nə bilim, ağırdan yüngülə gedirlər, yüngüldən ağıra gedirlər. Valla, mən kesən dəvədə orada baxıb davalar üçün de, dedim, axırdan birinci yerə yazarsın mənim adımı. Eyb yox, amma əsas odur ki, bu iş qutarsın. Bu minlərlə insanın haqqı, nə bilim, bu insanların, valla, insanlar əziyyət çəkir, həqiqət əziyyət çəkir. Övladiyla oynaya bilməyən insan var, bu dəqiqə. Başa düşürüz. Bu dəqiqə adam var ki, deyir, efirə çıxardamırıq, əsir əl ayağı. Tanırlar. İnsan var, bütün yaddaşını itirib, tanırlar. Çətindir, bəli, çətindir. Mən sizə təşəkkür edirəm. Bu 3 saat ərzində başa canlı yayımda olduq, faktları səsləndirdiniz. Mən ümid edirəm ki, ən qısa zamanda bu tərtər cinayətlərinin üstü açılacaq. Sizin haqlarınız, hüquqlarınız, sizin timsalınızda bütün tərtər işində əziyyət çəkənləri, zərər çəkənlərin haqları, hüquqları tanınacaq. Bir daha təşəkkür edirəm, sağ olun. Sağ olun, minnətdarım, sağ olun. Dəyərli izləyicilərimiz, Xalqla Bir Arada proqramının xüsusi buraxılışı ilə bugün 3 saada yaxın tərtər işinin bəzi ziddiyyətli məqamlarının aydınlığa çıxmasından ötəri birbaşa canlı yayında oldu. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Bu 3 saat ərzində bizi 5000-dən artıq bir qədər adam canlı olaraq izlədi, bəyəndi, paylaşdı. Yenə də verilişin sonunda bəyənib paylaşmağı, kanalımıza abunə olmağı unutmamağınızı sizdən xahiş edirəm. Sağ olun, dəyərli izləyicilər, salamat qalın, növbəti efir vaxtlarımızda yenidən görüşərik. Özünüzə yaxşı baxın.